Baş sponsor Batı Göz Klinikası. Xüsusi sponsorlar Medera Hospital, West Hospital. Sponsorlar uzman urolog Bəxtiyar Hüseynov, zob həkimi Xəqani Həsənov, Aytən Sonsuzluq Mərkəzi, travmatolog ortoped cərrah Mahmud Bilir, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, Şahtağ Quba Truskavetsk Tip Sanatoriyası, Gəncə İstanbul Genetik Klinika və Nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Salam, xoş gördüyüz tamaşaçılar, hər kəsi salamlayıram. 50 şəhidimiz var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Birinci Qarabağ müharibəmizdə, 44 günlük savaşımızda və sentyabr ayının 12-sində Ermənistanın təxribatı nəticəsində şəhid olan Şəhidlərimizin ruhu şad olsun. Biz fəxr edirik ki, güclü Azərbaycan, güclü ordumuz, güclü Ali Baş komandanımız var. Bəli, düşmən ateşkəsi pozur və yenə də mövqələrimizi ateşə tutur, tutmaqda davam edir, amma Azərbaycanın güclü ordusu layiqli cavabını verir. 44 günlük müharibədə olduğu kimi. Belə deyək, geniş miqyaslı başlatdığı təxribat iflasa uğrayıb deyə bilərik. Ramin müəllim, düz deyil. Qonaqlarımız var. Milli Məclisin deputatı Ramil Həsən studiyamızda. Professor Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adın Ədəbiyyat İnstitutunun şöbə müdürü Mahirə xanım Quliyeva studiyamızdadır. Əməkdar müəllim Qəzənfər Abbasov studiyamızdadır. Digər qonaqlarımız da gələcəkdir. Amma hər zaman olduğu kimi düşmən mülki şəxslər, yəni Kəlbəcər ərazisində yaralanan mülki şəxslərimiz Ermənistanın təxribatı nəticəsində hər zaman olduğu kimi 44 günlük müharibədə də hədəf mülki şəxslər idi. Yəni düşmənin azğıncasına, yəni gözü heç bir nəyi görmədən mülki şəxsləri, günahsız şəxsləri atəşə tutması və onların belə deyək yaralanması, ölməsi bu heç bir qanuna, heç bir insanlığa sığmır. Çox doğrudur. Təşəkkür edirəm. Şübhəsiz ki, mən də ilk növbədə bugün Azərbaycan xalqı 50 igid qəhrəman övladının, şəhid övladının vidası üçün birlikdə və bərabərdir və həmrəyidir. Və şübhəsiz ki, Azərbaycan xalqı necə ki 44 günlük vətən savaşı çərçivəsində tarixi qalibiyyət əldə etmək üçün, 30 illik işğalı bitirmək üçün dəmir yumruq kimi birləşdirsə və vətən uğrunda canlarını fəda eləyən şəhidlərimiz qanlarını torpağa hopduraraq, öz canlarını fəda edərək torpaqlarımız düşmən tapdağından qurtardırsa və şübhəsiz ki, 12-sindən 13-ünə keçən gecə baş verən Ermənistanın təxribatı nəticəsində Azərbaycan dövlətinin şanlı ordusu və onun müzəffər əskərləri döyüş tapşırıqlarını həyata keçirərək vətən uğrunda canlarını fəda elədilər.
Mən də fürsətdən istifadə edərək bir daha bütün şəhidlərimizin ruhları qarşısında baş əydiyimi ifadə etmək istəyirəm və Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, ruhları şad olsun, yerləri beşitliyi olsun inşallah. Şübhəsiz ki, sizlə mən tamamən razıyam ki, Azərbaycan dövlətinin həyata keçirmiş olduğu humanizm siyasətinin tam əksinə, Azərbaycan dövləti ilə mənfur qonşularımız arasında, Ermənistan arasında baş vermiş bütün bu tarixlər boyu müharibənin hər bir detal və incəliklərinə baxsaq, görərik ki, düşmən ilk növbədə zəif nöqtədən vurmağa çalışmışdır. Bu zəif nöqtə də haradır? Mülki əhalidir, mülki təsərrüfatdır, mülki infrastrukturdur. Çünki mərd mərdanə döyüş cəngi ilə Azərbaycan xalqı ilə, Azərbaycan əskəri ilə bacara bilməyəcəyini bildiyi üçün hər zaman 44 günlük vətən savaşında da biz bunun canlı şahidi olduq. Gəncəni, Bərdəni, Tərtəri bombardıman eləyib, kiçik qundaqda olan körpədən ahıl nənələrimizə, babalarımıza qədər olan günahsız və əlində silah olmayan mülki əhalini qətlə yetirdi. Və əslində qalsa biz bir dövlətlə deyil, o dövləti idarə edən terrorçularla vuruşuruq sözün həqiqi mənasında. Və bu baxımdan da baxdığımız zaman atılan bütün addımlar Azərbaycan dövlətinin önləyici, qabaqlayıcı olaraq qəbul etməyimiz gərəkən və şərt olan addımların hər birisi məhz Azərbaycan vətəndaşının təhlükəsiz rifah içərisində, sabitlik içərisində yaşaması üçün nəzərdə tutulmuş bütün addımlardır ki, bizim igid və qəhrəman övladlarımız, şəhid qardaşlarımız da bu istiqamətdə öz canlarını fəda edərək həmin o Kəlbəcər, Laçın, Daşkəsən istiqamətində, Zəngilan istiqamətində Azərbaycan ordusunun dəf edib keçərək, keçməyə çalışaraq həyata keçilmiş olan cəhdlərin qarşısını çox qəhrəmanlıqla aldılar. Amma təəssüf ki, bugün sizin də vurguladığınız kimi bir daha Müdafiə Nazirliyinin yaymış olduğu məlumata baxsaq, görürük ki, açılan Ermənistan tərəfindən artilleriya nəticəsində bizim yenə mülki əhalimiz zərər çəkmişdir və bir neçə nəfər yaralanmışdır. Mən bu geniş miqyaslı düşmənin təxribatı ilə bağlı sizə sualım olacaq, amma bəli, düşmənin başlatdığı bu təxribat ki var, bizim 50 igidimiz, 50 qəhrəmanımız şəkillərə baxdıqca bəli, deməyə söz belə tapa bilmirsən, təbii ki, torpaq uğrunda, vətən uğrunda canımız fəda olsun, amma bu kimin günahı ucubatındandır, kimdir bunu edən? Başqa bir dövlət başqasının ərazisinə təcavüz edən, başqa ölkənin torpaqlarına göz tikən bir dövlət. Çox maraqlıdır, Ramin Bey. Mən istəyirəm bu suala cavab verəsiniz. Bu çox geniş miqyaslı bir təxribatıydı. Zəngilandan Kəlbəcərə qədər. Ermənistan ordusunun 44 günlük müharibədəki gücünü gördük. Nə qədər zəif, nə qədər... Yəni, ümumiyyətlə orada ordu olmadığını Azərbaycan əskəri 44 gündə göstərdi. Bugün Ermənistanın qarşımızdakı düşmənin Zəngilandan ta Kəlbəcərə qədər geniş miqyaslı bir təxribat törətməsinin arxasında böyük qüvvələr və təhrik, onları buna təhrik edən qüvvələrin olması faktdır. Tamamən doğrudur. Hərbi cəhətdən hərbi mütəxəssislər buna cavab verməklə bərabər, mən bunu siyasi, diplomatik və beynəlxalq münasibətlər sistemində istifadə olunan bütün faktorları ortaya qoyaraq bizim hörmətli izləyicilərimizlə paylaşmaq istəyirəm. Məlumdur ki, Ermənistan dövləti heç bir zaman müstəqil bir dövlət olmuyor. Ermənistan dövləti Azərbaycan Prezidenti Cənab İlham Əliyevində vurguladığı kimi hər zaman başqa ölkələrin güc və birliklərin forpost olub. Yəni, bir növ onların maşası olaraq, onların sifarişləri əsasında bölgədə, belə desək, böyük güclərin maraqları kontekstində fəaliyyət göstərən bir güruhdan bəhs edirik. Ona görə də təəssüf ki, biz qarşımızda bir dövlətlə və yaxud da ki, bir dövlətin nümayəndələrlə deyil, terrorçularla və sifariş həyata keçirən qatillərlə savaşırıq. Sözün həqiqi mənasında reallıq bundan ibarətdir. Bu baxımdan da 200 kilometrlik ərazidə, təxminən 200 kilometrlik bir ərazidə, eyni anda gecə saatlarında dağlıq ərazinin reliefindən istifadə etməyə cəhd edərək, oraları minalamağa çalışmaqla bağlı atılan bütün bu təhrikvarici addımlar heç də şübhəsiz ki, Ermənistan dövlətinin bilavasitə özünün gücü və imkanları ilə həyata keçirdiyi bir addımlar deyil. Orada mövcud olan silahlar, o silahların istehsal olunduğu ölkələr, eyni zamanda S-300
raket müdafiə sistemləri ilə bağlı, əgər məsələlərin mahiyyətinə baxsaq, o sistemlərin, bütün o hərbi təchizatın onlara təslim edən ölkələr, eyni zamanda onları buna təhrik edən güc və qüvvələr, şübhəsiz ki, burada Azərbaycan dövlətinin güclü, qüdrətli, qüvvətli olmasını istəməyən qüvvələrdir. Şübhəsiz ki, Azərbaycan və Türkiyənin birlikdə və bərabər regionda bir güc faktoru kimi real bugün geostrateji proseslərə, geocoğrafi proseslərə nəzər yetirsək, yenidən düzənlənən, yenidən inşa olunan beynəlxalq münasibətlər sistemində yeni bir güc faktoru, güc birliyi kimi meydana çıxmasına əngəl törətmək üçün Ermənistanı yenidən bir maşa olaraq istifadə edən qüvvələrdir. Və bu baxımdan da sizin dediyiniz kimi heç də təsadüfi deyil. Düşünün, Zəngilandan Kəlbəcərə qədər 44 gün ərzində 5 milyarda yaxın hərbi sərmayəsini itirən, ordusu tarmar olmuş olan bir Ermənistan necə ola bilər ki, yenidən gecə vaxtı böyük bir əməliyyat həyata keçirtməyə cəhd eləsin, Azərbaycan torpağına sızmağa cəhd eləsin, eyni zamanda bunu sadəcə konkret bir kiçik bir ərazidə deyil, 200 kilometrə yayılmış bir ərazidə eləsin. Sizcə də, məncə də mən əminəm ki, bundan bağlı bu böyük bir oyunun bir parçasıdır, amma şükürlər olsun ki, Azərbaycan dövləti, müzəffər Azərbaycan əskəri düşmənin başını elə yerində əzərək qarşı, layiqli cavabını vermişdir. Deməli, bizim qonaqlarımız gəldi, mən onları dəvət edeyim. Ehtiyatda olan polkovnik Şair Ramaldanov artıq studiyamızdadır. O cümlədən digər bizim millət vəkilimiz, ilahiyyat üzrə fəlsəfə doktoru Ceyhun Məmmədov artıq buradadır. Onları da dəvət edək studiyamıza. Çox gözəl vurguladınız. Bəli, Azərbaycan ordusu, Azərbaycan dövləti düşmənin bu təxribatını, buyurun, buyurun. Azərbaycan ordusu, Azərbaycan dövləti düşmənin layiqli cavabını verdi və bu təxribat iflasa uğradı. Amma mən bilirəm ki, bizim qonaqlarımızın bəzilərinin vaxtı azdır. Ona görə elə birbaşa istəyirəm ki, sizə biraz öncə verdiyim o sualı digər yeni bizə qoşulan qonaqlara da verək ki, deməli, Zəngilandan Kəlbəcərə qədər belə deyək, o geniş miqyaslı təxribatı törədən Ermənistan bu gücü, bu belə deyək, 44 günlük müharibədə göstərə bilmədiyi o sücayəti dırnaq arası hardan alıbdır? Daxili qüvvələr, hansı ki radikallar var, Paşinyanın getməsini istəyənlər, digər xarici qüvvələr. Çünki bu güc Ermənistanda olmadığı 44 günlük müharibədə görsəndi. Müqavilənin ilin sonuna qədər belə deyə, hazırlanması və bağlanması, digər tərəfdən siz biraz öncə söylədiyiniz kimi Türkiyə və Azərbaycanın bölgədə önəmli bir rolu, bütün bunlar o xarici qüvvələrə, Ermənistana güc verməyə vadar edibmi və arxada hansısa qüvvələr varmı? Bu radikallar yoxsa xarici qüvvələr? Çox sağ olun, mən hamısını tamaşaçıları da və iştirakçıları da salamlayıram. Bilirsiniz, siz deyədiyiniz, bu Azərbaycanın bugünkü günü, Azərbaycanın qələbəsi, Azərbaycanın gücü, Azərbaycan-Türkiyə birliyi istəməyən qüvvələr yetərli qədərdir. Və təbii ki, ermənilərə də, revanşistlərə də, təxribat törənənlərə də, təxribata, belə deyək, addım atmaq üçün şərait yaradan da məhz həmən o qüvvələrdir. Mən deməzdim ki, hələ böyük bir güclə nədirsə edirlər. Ancaq ki, iki il müharibə, daha doğrusu döyüşlərdən və qələbədən iki ilə yaxın vaxt keçir. O vaxta qədər də əlbəttə ermənilərin müəyyən bir şəkildə silah-sursatla bağlı tələbatı tam olmasa da, ancaq qismən olsa da ödənilib. Ancaq ki, bugün doğrudan da Azərbaycan dövlətinin apardığı diplomatiya sahəsində olan uğurlar erməniləri məhz atəşkəsi pozmağa, təxribata əl atmağa məcbur edirlər. Onları məcbur eləyən onların havadarlarıdır. Onları məcbur eləyən erməni diaspora adı ilə böyük dövlətlərin burada olan siyasətidir, siyasi məqsədləridir. Və bugün əgər siz dediniz ki, axır dalana çevrilib, yəni dirənib, əgər belə demək olarsa, sülh müqaviləsini artıq reallığa gətirməlidir.
Demilitate demarkasiya komissiyalar iki dəfə görüşüblər, artıq praktiki addımlar atmaq lazımdır. Təbii ki, revanşist qüvvələr də, xüsusən də biz Laçın rayonunu tam azad eləyəndən sonra, nail olandan sonra, revanşist qüvvələr də aktivləşib və bilirlər ki, əgər sülh müqaviləsi bağlansa, əgər sərhədlər tanınsa, onlar artıq arenadan getməli olacaqlar. Və təbii ki, bundan barışmaq istəməyən və xüsusən də dediyim qüvvələr tərəfindən həm maliyyələşən, həm də belə deyək, yetərli qədər onlara dəstək verən bunlar, yəni bu addımı atmağa bunlara imkan yadır. Digər məsələsi də var. Digər məsələ də ondan ibarətdir ki, hərbi siyasi rəhbərlik Ermənistanın. Onlar bu revanşistləri kölgəsində və yaxud hərbiçilərin güya bunların belə deyək, sözlərinə o qədər də məhəl qoymurlar tam şəkildə. Onların kölgəsində öz çirkin niyyətlərini həyata keçirirlər. Və burada çox şeylər, çox faktorlar burada oynayır. Bu faktorların hamısı cəm şəkildə bugün siz dediyiniz ərazidə, ondan öncə Toğuzda da, bilirik o ərazidə də, yəni bütün sərhəd boyu demək olar ki, ateşkəsin pozulması, təxribatların törədilməsi. Niyə? Ona görə ki, indi bu saat, bu təxribatdan sonra bunlar zaman qazanırlar. Nə zamanı? Sülh müqabiləsinin ləngitməsini, demilitasiya, demarkasiya məsələsinin ləngitməsini. Niyə? İndi bu saat bu təxribatdan sonra araşdırma aparacaq, nə bilim, komissiyalar yaranacaq, buna zaman tələb olunacaq, məlumat yığılacaq, onlar deyəcək, Azərbaycan eləyib, bu belə və s. Onlar üçün məsələ onda o zaman uzansın. Deməli, onların havadarları onun qarşısında belə bir tapşırı qoyub. Hansı vasitələ zamanı qazanmaq olar? Ancaq təxribatla, ancaq ateşkəsi pozmaqla. Ona görə də indi gərək yenidən o danışıqlar belə deyək, səviyyəsinə və yaxud çərçivəsinə sıxmaq üçün o zaman bir zaman lazımdır və o zaman da məhz Azərbaycanla Ermənistanın bu çərçivədə danışmaq üçün etibarlılıq bir qazanmaq lazımdır. Bunun üçün də zaman tələb olunur və təbii ki, bunların məqsədləri də bəllidir, bunların havadarları da bəllidir və bunların niyyətləri də bəllidir. Ancaq həm onların niyyətləri, həm onların istəyi, həm onların addımları, hansı ki, sülhə yox, daha çox gərginliyə nətərdəri istiqamətlərində dirilən Azərbaycan ordusunun dəmir yumruğundan rastlaşırlar və Azərbaycan ordusu da dəmir yumruğu ilə onların cənab prezident dediyi kimi başını əzməyə davam edir. Nətərin deyə kimi əzmişik və bundan sonra da davam edəcəyik əzməyə. Cənab prezident elə belə demədi ki, İsmailı da ki, əgər revanşist qüvvələr ağılını başına yığmasa, Azərbaycanın dəmir yumruğu bugünkü kimi özünü göstərməkdədir. Artıq bu xəbərdarlığı Ali Başkomandan verib həm ermənilərə, həm də bir tapşırıq kimi Azərbaycan ordusuna və Azərbaycan ordusu da bugün, belə deyək, yenə də qəhrəmanlıq göstərərək, düzdür, hər bir döyüşdə şəhidsiz olmur, Allah şəhidlərimizə rəhmət eləsin. Bu bizi müəyyən bir şəkildə əlbəttə, belə deyək, kədərləndirir, çünki itki həmişə bizim üçün ağırdır, biz təzə vətən müharibəsindən çıxan bir devlətik, bir xalqıq. Ancaq ki, hər halda bugün əgər siz dediyiniz o güc və qüvvə, bugün görsək ki, Ermənistanda nə baş verir? Ermənistanda olan dağıntılar Azərbaycan zərbələri altında, onların infrastrukturunun dağılması hərbi, onların təminat yollarının nəzarət altına alması, o təminat yolları ilə gələn bütün sursatın dağılması və şəxsi heyəti arasında çox sayılı itkilər. İtki indiyə kimi də onlar sayıb bilmirlər ki, kimi deyir bu qədər, kimi deyir bu qədər. Niyə? Bilirlər sayını. Ancaq gizlədirlər, bəli. Çünki bilirlər ki, Ermənistanın daxilində vəziyyət sabit deyil
Ve bu itkiler elbette bir partlayışa getirip çıkartacak. Hatta bazı sosyal şebekelerini bloklanıbdı ki, xalqın bundan haberi olmasın. Bu arada ben çok özür istedim, bir məlumatı vereceğim. Siz özünüz de vurguladınız ki, çok büyük itkiler var, ama bu itkileri aslında bilirlər demirlər, gizlədirlər. Ama indi mən əsir ve itkin düşmüş, girov götürmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının məlumatını istəyirəm ki, diqqətinizə çatdırım ki, Azərbaycan beynəlxalq humanitar hüquqa və humanizm dəyərlərinin sadiqliyini nümayiş etdirərək Ermənistanı ateşkəsə çağırır və cari ilin 12-13 sentyabr tarixlərində ölkəmizin ərazi bütövlüyünə qarşı təxribatın qarşısının alınması nəticəsində həlak olmuş 100-ə qədər Ermənistan hərbçisinin cəsədlərini bir tərəfli qaydada qarşı tərəfə təhvil verməyə hazır olduğunu bildirir. Yəni 12-13 sentyabrda bir hələ bizdə ki, yəni bu həlak olmuş vətəndaşlarının, əskərlərinin sayıdır. Görün, indi onların özü tərəfdə nə qədər var, xalqdan gizlədirlər. Ancaq Azərbaycan yenə də bir humanizm nümayiş etdirir. Baxmayaraq ki, dövlətimizin sərhədlərinə, torpaqlarımıza təcavüz edən bir dövlətdir Ermənistan. Bizim 50 igidimiz və yaralılarımız o təxribatın nəticəsində şəhid olub, 50 igidimiz, yaralılarımız var, mülki şəxslər yaralanıbdır. İndi birazdan onlarla müsahibələri izləyəcəyik. Yəni, bütün bunlar, biz xarici qüvvələrdən danışdıq, daxili qüvvələr də var. Hansılar ki, Paşinyanın getməsini istəyirlər və bir də var Paşinyanın özü, hansı ki, hakimiyyətini qoruyub saxlamaq. Necə fikirləşirsiniz? Düzdür, sizdür, bu itkilərlə bağlı. Bilirsiniz ki, vətən müharibəsində Azərbaycan dövləti dəfələrlə humanist addım ataraq ateşkəsə çağırmışdı onları ki, məhz öz meyitlərini təhvil alsınlar və yaxud aparsınlar, şərait yaradılsınlar. Onlar aparmadı. Dərhal ateşkəsə razı olmadılar. Və indi də bu saat, bilirsiniz ki, ayın 12-sində ateşkəs oldu. Yenə bu dəqiqə də artıq mən məlumat aldım. Yenə də çağırış oldu. Yenə də onlar məhz bu ateşkəsi pozaraq öz cəsədlərini oradan aparmağa özləri mani olur. Ona görə bu onların dəstək xəttidir. Biz bunu bilirik və düşünürük ki, Azərbaycan öz haqq işini həmişə müdafiə edib və bundan sonra da müdafiə edəcək. Və bu arada qeyd edim sizə söz vermədən öncə ki, bugün 14:44-dən baş etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Kəlbəcər rayonu istiqamətində yerləşən mövqələrini mina atanlardan, artilleriya qurğularından atəşə tutur. Yəni, təxribatı davam edir. Mən qayıdıram Ermənistana. Biraz öncə Şair bəyə verdiyim o sualın cavabını istəyirəm ki, yəni burada daha çox o Paşinyanın hakimiyyətdən getməsini istəyənlərdir. Yoxsa onun Paşinyanın özü hansı ki hakimiyyətini qoruyub saxlamağa çalışır? Neçə faktorlar burada xüsusi önəmli rol oynayır. Əlbəttə ki, biz əgər hal-hazırda müzakirə ediriksə ki, bu prosesin, bu səviyyədə təxribatın, belə desək, təzik metodunun daha yüksək səviyyələrinin şahidi oluruqsa və bunu sərhəddə 200 kilometr boyunca təxminən həyata keçirəcək bir gücə sahib olan, belə desək, bir addımla qarşılaşırıqsa, şübhəsiz ki, burada bir neçə faktorlar ön plandadır. Bu faktorlardan birini biz az öncə sizlərlə paylaşdıq. Bu, xarici faktor və xarici ünsür və güclərin birlikdə və bərabər taktik gedişatlar həyata keçirərək Ermənistana bir növ belə deyəcək, forpost kimi istifadə etməsi. İkinci faktor isə burada Ermənistan daxilindəki şovinist və revanşist güclərin, eyni zamanda Ermənistan diasporasının, xaricdəki Ermənistan diasporasının, Paşinyanın Azərbaycanla hər hansı bir səviyyədə sülh müqaviləsi imzalanmasının qarşısını almaq kimi həyata keçirmək istədiyi planların bir tərkib hissəsi kimi qəbul etmək lazımdır. Və şübhəsiz ki, eyni zamanda burada zigzagvari hərəkət eləyən, bir dediyi ilə digər dediyi əsla və əsla üst-üstə düşməyən Ermənistan baş nazirinin səbatsız atmış olduğu addımlar və qətiyyətsizliyi və bu qətiyyətsizlikdən istifadə edən güclərin bununla bağlı həyata keçirmiş olduğu addımlar. Çox nadir faktorlardan biridir ki, əslində qalsa, bunu da mütləq vurğulamaq lazımdır.
xarici siyasətlə məşğul olanlar bilirlər. Dünyada belə deyək, qütbləşmə ilə bağlı həyata keçirilən bir neçə cərəyanlar mövcuddur. Bunun da biri Avrasiyaçılar cərəyanıdır. Avrasiyaçıların Ermənistan revanşist güclərinin, daxildəki revanşist güclərinin və Ermənistan diasporasının çox nadir hallarda ortaq məxrəcə gəldikləri görülməkdədir. Bu məxrəclərdən birini biz bilavasitə Azərbaycan sərhəddində təxribatların törədilməsi ilə bağlı həyata keçirilən addımlarda biz şahidi oluruq. Və bu proseslərin nəticəsində mən əminəm ki, dəyərli bizim hərbi ekspertimiz məndən daha yaxşı bilir, təxminən yarım milyard və 1 milyard dollar arasında deyilir bir gecənin içərisində, 7 saat içərisində bir hərbi itkiyə qarşılaşmalar Ermənistan dövlətinin və eyni zamanda hələ indi sizin az öncə açıqlamış olduğunuz məlumata fikir versək, 100-ə yaxın və yaxud da ki, 100-dən biraz daha çox əgər onların meyitləri bizdədirsə, Paşinyanın Ermənistan parlamentində dünən saat 11-də keçirmiş olduğu açıqlamalardakı ki, 49 ölü ilə bağlı bir məlumatı var idi. Elə bu 50 oradan, 100 də buradan götürəndə 150 artıq rəsm açıqlanan çıxır ortalığa. İndi bir də bunun içərisində Ermənistan hakimiyyətinin, şübhəsiz ki, Ermənistan vətəndaşlarının onlardan hesab tələb edəcəyini də göz önünə gətirərək açıqlamalarının reallığını ortaya qoymaqdan çəkinmələrini də nəzərə alsaq, bugün vəziyyət sözün həqiqi mənasında Ermənistanda heç də özlərinin maraqlarına xidmət etməməkdədir. Amma burada bir real fakt var, bunu qəbul etmək lazım ki, Ermənistan heç bir zaman özünün marağını xidmət edən addım atmayıb. Əgər Ermənistan öz marağını xidmət edən addım atmış olsaydı, bugün başqa onun o sifarişlə, forpostlarının sifarişlərini həyata keçirərək, artıq az qalan, noyabr ayında imzalanması artıq hər kəs üçün belə desək, ümit verici bir işıq olan sülh müqaviləsini baltalayıb, əslində qalsa öz beyninə silah sıxmazdı. Bəli. Ermənistan hakimiyyəti, revanşist güclər, bən bir sual vermək istəyərdim. Kim göstərə bilər ki, Ermənistan xalqına xidmət eləyir? Ermənistan xalqının, öz xalqının, öz düşməni onun öz hakimiyyətidir. Bəli. Öz revanşist güclərdir. Bəli, bəli. Çünki bölgədə əgər bugün hadisələr bu şəkildə cərəyan eləyirsə, Azərbaycan ordusu Ermənistanın başını əzirsə, bunun günahkarı Ermənistan özüdür. Təxribatı həyata keçirən Ermənistandır. Ona görə də sifarişçi hər zaman hamımız çox gözəl bilir ki, görsənmir, arxa planda qalır. Yəni, bəli. Və nəticə itibarilə olan kimi olur? Ermənistan vətəndaşı nə olur? Bugün bölgədəki bütün, bax, bu iqtisadi inkişaf göz önündədir. Şübhəsiz, mən bir sual vermək istəyirəm. Bütünlüklə Ermənistan bir kənarda qalıb. Bu cür, bax, bu cür təxribatlarına görə, bu cür kimlərinsə əlində maşa olduğuna görə. Təsəvvür edin ki, mən sizə bir məlum maraqlı bir fikri bölüşmək istəyirəm və bu çox önəmli faktordur. İtaliyada cənab prezident İtaliya mətbuatının açıqlamasında və İtaliyadakı forumda çıxışında da vurğuladı. Əgər Ermənistan Azərbaycan arasında sülh müqaviləsi imzalanacaqsa, bundan qazanan tərəf bölgə olacaq. Sadəcə Azərbaycan olmayacaq. Bəli. Düşünün ki, Ermənistan sülh müqaviləsi imzaladı. Ermənistan Azərbaycanla və Türkiyə ilə münasibətləri normallaşdırsa, Qərbi Zəngəzurdan koridor həyata keçirilsə, iri miqyaslı enerji layihələri, iri miqyaslı nəqliyyat infrastruktur layihələri, Avropanın bugün ən çox narahat eləyən enerji təhlükəsi ilə bağlı olan məsələlərdə əgər Ermənistan öz ərazisini tranzit kimi istifadə edib Azərbaycan və Türkiyə ilə normal münasibət qursa, bundan milyardlarla dollar sərmayə vəsait qazansa, Ermənistandakı yaşayan adi vətəndaşa mı bu faydalıdır, yoxsa Azərbaycan və Türkiyə ilə düşmənçilik mövqeyində olub? Öz gerbində hələ də Ararat dağının, onların Ararat dediyəsində qalsa Ağrı dağı olanın, Ağrı dağının gerbini saxlayıb, Azərbaycana qarşı ərazi iddialarına baş keçməyib, dəmir yumruğun düşmənin başını tarmar etməsinə baxmayaraq, arada sırada başını qaldırıb deyən, bəlkə nə isə elədik, xülyəsinlə yaşamaq mı daha bunlara sərfəlidir? Ən nəhayət, Ramin bəy, öz milləti hesab etdiyi görə, güya onlar üçün bir savaşa çıxdığı başqa dövlətin ərazisində Qarabağda yaşayan Azərbaycan vətəndaşı olan ermənilərin, onların nə vəziyyətdə yaşadığı bəllidir. Bu 44 günlük müharibədə də biz gördük ki, onlar hansı vəziyyətdə yaşayırlar. Elə bir ki, nə bilim, neçənci əsrdə qalıblar. Azərbaycanın bugün quruculuq işləri alınan torpaqlarımızda, işğaldan azad olunan torpaqlarda gedən quruculuq işləri orada gələcəkdə ən çox qazanan yenə də güya haqqını, hüququnu müdafiə etdiyi ermənilərdir. Amma çox təəssüf ki, siz də vurguladığınız kimi bunu ən böyük istəməyən Ermənistanın özüdür və təbii ki, arxadakı o dediyiniz xarici qüvvələrdir. Reklamlara ayrılırıq. Reklamlardan sonra davam edəcəyik.
torpağım üstünə kölgələr salan. Mənim varlığımın cilası bayraq, zəfərdən doğulmuş, göytürkdən qalan, qurdbaşlı bayrağın balası bayraq. Üç rəngli bayrağın kölgəsində mən, qaraca torpağı vətən görmüşəm. Zəfər güllərini dövr qədimdən bayraq ışığında bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma öz hakimliyim. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Keçdiyi yerlərdə dağlar, yamaclar onun üzuruna salama gəlsin. Tarixdən qədimdir, zamandan qoca, mənim bayrağıma sancılan hilal. Aləmə nur saçdı tarix boyunca, məbədlər başına tac olan hilal. Daim ucalasan, savaş günündə əskər silahıyla səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə səni alqış üçün əylən görüm. Mən biraz öncə mülki şəxslərin bir daha qayıdıram ona. İndi biz bizim əməkdaşlarımızın hazırladığı izləyəcəyik, süjetə izləyəcəyik. Amma hər zaman olduğu kimi hədəf mülki şəxslərdir. Gəncə 44 günlük müharibədə, Bərdədə olduğu kimi, yəni amansızcasına, tər-tərdə olduğu kimi biz nə qədər mülki şəxslərimizi itirdik 44 günlük müharibədə. Bu dəfə də hədəf yenə də mülki şəxslər. Bir də izləyək süjeti, əməkdaşlarımız efirə versinlər. Bir yaxın ətraflarda da toz mərmiləri düşdü. Saat 3-də örtüdə qravatda uzandığım yerdə, yəni belə bir hadisə baş verdi. Amma güllədir də, yəni qərfə deyil də, güllənin özüdür. Elə bildim, qoçam getdi, qoçam yoxdur. Sizi necə oldu, kim gətirdi? Zəng elədilər, hərbi xidmət maşını getdi, gətirdi, qospitala. Açmanın səsi gələndə, heç nə elə bil ki, bir cüzvi məhracılıqda keçirməyimiz yox idi. Amma sadəcə onların Allah bəlasını versin ki, öz torpağımızda bizi ateşə vurur. Dinc əhalini, güclü vətənimiz, dövlətimiz, güclü ordumuz, Allah əsgərlərimizi qorusun. Dünən məlum hadisədən zərər çəkmiş Azərbaycan Respublikasının vətəndaşı Musayev Asim İsaoğlu, 47 yaşlı vətəndaşımız sol bud nahiyəsinin odlu silah yaralanması ilə müraciət etmişdi. Xəstə qısa müddətdə sağlığına qovuşması üçün xəstəxanamız tərəfindən əməliyyata alınacaqdır. Yəni, gördüyünüz kimi, mülki şəxslərə atəş, mülki şəxslərin, belə deyək, yəni bu heç bir konvensiyaya, heç bir beynəlxalq hüquqa, qanuna, nə bilim, insanlığa sığmayan bir, belə deyək, məqamdır. İndi siz də deyəcəksiniz ki, siz nədən danışırsınız? Xocalı soyqırımını törədən, 44 günlük müharibədə dinc əhalinin insanlar yatdığı halda Gəncədə, yəni bu müsibətləri bizə, bu millətə yaşadan biz Ermənistanla danışırıq. Bəli, bu birinci dəfə deyil. Artıq Ermənistanın Azərbaycana qarşı təcavüzündə bu bir ənənəvi xarakter alır. Yəni birinci dəfə deyil ki, Azərbaycanın mülki vətəndaşları hədəf alınır. Biz sizin də qeyd etdiyiniz kimi 44 günlük müharibə dövründə Gəncənin, Tərtərin, eyni zamanda Bərdənin və bir çox rayonlarımızın orada yaşayan mülki əhalinin hədəf alındığını gördük. Xüsusilə də biz Tərtərlə bağlı deyə bilərik ki, Tərtərə 10 minlərlə mərmi atılmışdı. Və günün günorta çağı qadağan olunmuş silahlardan istifadə olundu. Gəncə məqsədli şəkildə gecə seçilmişdi. Yəni, orada insanlar yatarkən bizim yaşlı insanlarımız, hətta uşaqlar Ermənistanın təcavüzünə məruz qaldı və bu gündə biz yenidən, əslində biz ümid edirdik ki, 44 günlük müharibədən sonra Ermənistanın siyasəti dəyişəcək və biz
sülh müqaviləsi imzalamağa doğru gedəcək. Amma artıq bu hadisələrdən sonra bizim bu məsələyə yanaşmamız necə olmalıdır? Yəni, bir neçə gündür bizim hərbi obyektlərimiz, əskərlərimiz hədəf alınırdı. Amma bugün artıq mülki vətəndaşlar da hədəf alınır. Özdə söhbət ondan gedir ki, Kəlbəcərdə bu insanlar orada kənd təsərrüfatı ilə məşğul olan insanlar. Və ya dinc əhali. Bəli, dinc əhalidir. Eyni zamanda Laçında yol çəkilişini həyata keçirən bizim texnika, orada çalışan insanlarımız da davamlı olaraq bu kimi təcavüzə məruz qaldılar. Burada ən çox diqqət çəkən məqamlardan biri odur ki, nə o dövrdə, nə bu dövrdə Ermənistan kifayət qədər qınanmadı. Cənab Prezident bu məsələyə toxunmuşdu. Yəni, əslində, zamanında Ermənistana sanksiyalar tətbiq olunsaydı, Ermənistan bu siyasəti davam etdirməzdi. Baxın, indi ayın 12-sindən etibarən bütün beynəlxalq qurumlar, Fransa, Amerika, ayrı-ayrı dövlətlər, hətta qonşu dövlətlər Azərbaycanı təmkinli olmağa çağırırlar. Yaxşı, biz baxaq, bu bir neçə gündə və bugün baş verənlərlə bağlı hansı bəyanatlar səsləndirildi? Yəni, ümumiyyətlə, bu əməllər pislənilirmi? Hanı bu reaksiyalar? Və bu reaksiyalar olmadıqca da Ermənistan davam edir və bu reaksiyaların olmaması Ermənistanı təşviq edir. Biraz bundan əvvəl siz qeyd etdiniz və mənim həmkarım da qeyd etdi bəzi məsələləri. Bilirsiniz, Ermənistan tarixən maşa rolunu oynayıb, alət rolunu oynayıb və bugün də bu rolu oynayır. Baxın, Rusiya vasitəçiliyi eləyir, Avropa İttifaqı vasitəçiliyi eləyir, amma Amerikanın fərqli bir yanaşmasını biz bugün müşahidə edirik. Biz istəyirik bölgə sülh gəlsin, amma biz nəyi görürük? Müəyyən qüvvələr sanki bölgə sülhün gəlməsində maraqlı deyirlər. Və əslində sanki yox, elə bu reallıqda odur ki, bu hadisələr baş verir və Ermənistan bugün, baxın, yəni bir istiqamət deyil. Bütün Azərbaycan-Ermənistan sərhədində neçə gün daha təşkəs pozulur. Ermənistan bu cürəti hardan alır? Və ya başqa sual verir. Paşinyanın Rusiyada verdiyi bəyanatlar, Azərbaycana qarşı səsləndirdiyi iddiamların kökündə nə durur? Və başqa bir sual da indi siz qeyd etdiniz, nə üçün Paşinyan bunu edir? Paşinyan hakimiyyətini gücləndirmək istəyir. Onlar hesab edirdilər ki, Azərbaycanla sərhəddə hansısa üstünlük əldə edəcəklər. Bununla Paşinyan öz hakimiyyətini gücləndirəcək. İkinci isə danışıqlar masasında Azərbaycana hansısa şərtləri diktə edəcəklər. Amma Azərbaycan buna imkan vermədi. Bizim qəhrəman övladlarımız çox böyük şücaət göstərərək Ermənistanın bu təxribatların qarşısını aldı. Əslində, yəni Ermənistan anlamalıdır. Bu ona növbəti mesajdır ki, bu təxribatlarla Ermənistan heç nəyə nail ola bilməyəcək. İndi baxın, bizim bir vətəndaşımızı biz Gəncədə olan danışır. O deyir, bizə belə hadisələr təsir edə bilməz. Bugün bütün Azərbaycan xalqı döyüşməyə hazırdır. Bugün Azərbaycan xalqında böyük bir əhval-ruhiyyə var və o baxımdan da biz mütləq məqsədlərimizə nail olacaq və Ermənistan da çalışmalıdır ki, bu cür təxribatlara son qoysun. Ceyhun müəllim, siz vurğuladınız, dediniz ki, cənab prezident də söylədi ki, vaxtında sanksiyalar tətbiq edilsəydi, bax, bizim hərbi ekspertimiz burada əyləşibdir, mülkü şəxslər, dinc əhali, belə deyə, yaşı obyektləri, bunlar hamısı Ermənistan tərəfinə elə 44 günlük müharibədə. Hansı vəziyyət, Gəncə, Tərtər, Bərdə bu hamısını təkrar xatırlatmağa ehtiyac yoxdur. Çünki bu bizim artıq tarixdir, hər bir kəsin yaddaşındadır. Halbuki, bax, məsələn, indi yenə də bizim dinc əhalimiz, yenə də mülki şəxslər yaralanıbdır. Buna, bax, beynəlxalq bir müstəvidən, beynəlxalq qanunlar, hal-hazırda, bax, bu mülki şəxslərə qarşı bu addımına görə Ermənistana hansı cəza gözləməlidir, hansı cəza verilməlidir? Törətməyə şərait yaradan da beynəlxalq özüdür və beynəlxalqda ikili standartlar bugün hökm sürür və 30 il Azərbaycan torpağı işğal altında idi, 4 qətnamə var idi, heç biri də yerinə yetirilmədi, ta onu Azərbaycan özü yerinə yetirilənə qədər Xocalı var idi, o da həmçinin. Yəni, siz dediyiniz kimi, o iki mülki şəxs hansı ki,
Orada kənd təsərrüfat işlerle məşğuldular. Onlar indi bu saat yaralanıblar. Yəni bu yeni bir faktdır. Ancaq indiyə kimi ermənilər törədən neçə fakt olub ki, ermənilərin dövlət başçıları, öncə Xocalını törədənlər bəyəm gedib Amerikada, Avropada qabul olunmurdu mu ki, gəzmirdilər mi ki, bəyəm bilmirdilər ki, bu kimdir, bütün dünya bilir ki, əlləri qana bulaşmış bunlar dövlət rəhbərləridir. Ancaq ki, hələ dövlət rəhbərləri olmamış, əlləri qana bulaşmışdır. Gəlib dövlət rəhbəri olandan sonra onları gətirib otuzdururlar, dəvət edirlər və yuxarı kürsüyə. Bunu kim eləyir? Bunu beynəlxalq yəni müəyyən bir qurumlar eləyir. Hansı ki özləri siz dediyiniz kimi konvensiyalar yaradırlar. Konvensiyada müəyyən bir tələblər var. O tələblərə uyğun olaraq müəyyən bir cavabdehlik var. Cavabdehlik var, ancaq cavabdehlik də məhz belə deyək, seçim eləyirlər. Eyni törətmiş nətər deyərlər dövlət və yaxud nümayəndələri, ancaq biri cəzalanır sanksiyalarla, o birisi cəzalanmır sanksiyalarla. Ona görə, yəni bunu da bu ikili standartların nəticəsidir ki, bugün erməni kimi dövlətlər belə deyək, ortaya çıxır. Və erməni kimi dövlətlər bugün konvensiyaları bələsinə də pozurlar, bələsinə də pozurlar. Mina sahələri ilə bağlı olaraq, qadağa ilə bağlı olaraq, ümumiyyətlə konvensiyada belə bir bənd var ki, münaqişə qutarandan sonra, müharibə qutarandan sonra hər iki tərəf, hərə öz minaları təmizləyib o sahələri bir-birinə təhvil verməlidir. Qutardı da müharibə. Yəni, indi bilirsiniz ki, sizin sahələr hansıdır, biz də bilirik bizim sahələr aldı. Biz onu gərək təmizləyib təhvil verməliyik bir-birimizə. Nəyin ki təhvil vermək? Hətta onların xəritələri də heç 25% belə deyək, cavab vermir. Biz bəyəm o 25% ilə nəyi təmizləyə bilərik? Bəyəm onların xəritələri biz istifadə edə bilərik? Niyə dünya buna susur? Niyə dünya tələb eləmir ki, onlar bu xəritələri düzgün versinlər və orada olan minaların sahələrin yəni, əks olunsun? Laçından bu yaxınlarda çıxarında, orada olan yaşayış məntəqələrdə 2021-ci ilin minaları çıxır, minalanmış sizə şəkildə. Kim onlara yara tutdu? Yəni, ona görə də bugün gözləyək ki, ermənilər, məhz bu dinc ahaliyə ateş atışı deyə beynəlxalq qınağa və beynəlxalq cəhətdən onları hansısa Haqa məhkəməsinə belə deyək, cəlb olunacaqlar. Mən elə gedir ki, bunu gözləmək lazım deyil. Ona görə də Ermənistanda olan ermənilərin hər bir təxribatı Azərbaycan dəmir yumruğu ilə qətiyyətli şəkildə qabağa almalıdır. Başqa bir yol və başqa bir yeganə vasitə onları cəzalandırmaq, məhz Azərbaycan yumruğu ilə cəzalandırmaq lazımdır. Və bunu da eləyirik də. Bəli, Ramim Əlim dediyi kimi, Paşinyan dünən 49 nəfər dedi. Bugün bizdə 100 nəfərdən çox, daha doğrusu 100 nəfərə yaxın həlak olmuş əskərini geri verməyə Azərbaycan razıdır. Bu oldu 150 nəfər. Bu 50 bizim şəhidimizin qisasını Azərbaycan ordusu aldı. Sizin dediyiniz kimi o dəmir yumruq yerindəcə oturdur və yerində də oturtmağa davam edəcəkdir. Nə vaxta qədər ki, Ermənistan yerində oturtmayacaq, onu hansısa güclər idarə edəcəkdir. Azərbaycan da, Azərbaycan ordusu da ona cavab verəcəkdir. Bax, bu cür mülki şəxsləri görərkən, onların da, baxın, yaralı da adam, amma nə deyir? Deyir ki, biz oradayıq, öz yerimizdəyik, heç kəs heç yerə getməyəcək, necə 44 günlük müharibədə Bərdəy, Tərtərdə insanlar böyük savaş verdilər. Heç bir mülki əhali oranı tərk eləmədi. Gəncədə insanlar ölümün gözünə dik baxdılar. Çünki biz ata-baba torpaqlarımız uğrunda savaşırdıq. Buyurun. Burada bizim millət vəkillimiz iştirak edir, ekspertlər, hərbi işlə bir daha vasitə məşğul olanlar. Amma biz bir Azərbaycanlı olaraq, alim olaraq biz də bu ictimai siyasi həyatı izləyirik və biz bu Azərbaycanlıyıq. Mən bir şey demək istəyirəm ki, dünyanın qarşısında çox əyani bir fakt var. Fakt nədən ibarətdir? 30 il Şuşa, Qarabağ erməninin əlində olub. Ağacı da ağlayıb,
torpağı da ağlayıb, evləri də darmadağın, ən gözəl bizim abidələ insanlığa layiq olmayan bütün işləri görüblər. O deməkdir ki, onlar gözəl bilirlər ki, bu torpaq onların deyil. Torpaq onların olsaydı, onlar ən azından qədim abidələrə toxunmazdılar. Orada da ziyan veriblər. Amma bu günləri yenə də Azərbaycan ərazisinə hücum etməkdən çəkinmirlər. Nədir məqsəd? Azərbaycanın dövlət başçısı. İstər dünyada, istər harada olursa öz hüququnu, xalqının hüququnu gözəl şəkildə təmsil edir. Özdə hər bir dildə. Və bütün dünyada bilir ki, həqiqətən reallıq, həqiqətən bu haqq, ədalət Azərbaycan xalqının arxasındadır. Mənim heç yadımdan çıxmır günlərin bir günü Ulu Öndər Minsk qrupunun bir nümayəndəsi ilə söhbət aparırdı bir qadınla. Deməli, hansı bir iclas olub deyə bilmərəm. İclasın sonluğu belə olur ki, xanım Ulu Öndərə müraciət eləyir ki, rus dilində gedir söhbət. Deməli, Azərbaycan tərəfi iştirak etmədən biz Ermənistan tərəfi ilə məsələni belə həll elədik. Ulu Öndər əlini sola vurdu, dedi, siz kim? Necə yəni, mənim xalqım orada olmaya, onun haqqını siz Ermənistanla birlikdə müzakirə edib qərara necə gələ bilirsiniz? Deməli, onda bəlli idi ki, Minsk qrupu bu məsələyə necə yanaşır. İkinci bir tərəfi, bugün Azərbaycan çiçəklənir, 30 ildə dağılan, gedib mən Şuşalıyam, getdim Şuşanı gəzəndə ağladım. Amam mənim deyirdi ki, mən ölürəm, amma yadımda qalacaq ki, o torpaq qan içindədir. 44 günün içində o qanı biz qurutduq. Və Azərbaycan əskəri ora necə getdi? Bəli, Şuşanı necə azad etdi? Biz o ərazini necə gözəlləşdirdiksə, bugün heç cürə erməni xalqı, onun arxasında duran, erməni özünün şahmat oyununda peşka sayanlar razı ola bilmirlər ki, o torpağın yiyəsi məskunlaşsın orada. Çünki qısa bir müddətdə böyük bir gözəllik gəlib, Qarabağın gözəlliyinə gözəllik qatılıb. Pənaxanın, Uşşanın qurduğu bir ərazisində görün necə gözəllik gəlib. Bunu götürmək istəmirlər və bu tək Ermənistanın, bu mənim öz fikrimdir, mən siyasətçi deyiləm, səhv də desəm üzr istəyirəm. Mənə elə gəlir ki, bu tək Ermənistanın daxilində olan qüvvə deyil. Çünki Ermənistanın daxilində olan qüvvə özünü 44 gündə göstərdi və orada olan bütün silahlar, tanklar, hətta sərgi də düzəldi. Göründü ki, bunların heç biri onların istehsal etdiyi bir şey deyil. Bunların arxasında böyük qüvvə durur. Bu qüvvənin nə rahat edir? Azərbaycan elə də böyük bir dövlət deyil, iri addımlarla adlayır. Azərbaycan özünün xalqı ilə, iqit oğlu ilə dünyada sözünü keçirdir. Bunu qəbul edə bilmirlər. Bunu həzm edə bilmirlər. Bilirsiniz, bu çox böyük şeydir. Azərbaycan torpağının sərvəti, Azərbaycan xalqının səxavəti, Azərbaycan rəhbərinin doğru ictimai, siyasi baxımdan dövləti idarə etməsi, ondan sonra onun arxasında belə bir qüvvənin, gənclərin olması, ordunun, ordunun olması, xalqın durması. Görürsünüz, deyirsiniz, müharibədə heç bir xalq yerindən tərpənmədi. Bugün mən televizora baxıram, deyir, biz güllələrin səsini eşidirik, amma yerimizdən tərpənmirik, əkinimizlə biz belə xalqıq. Zaman var idi ki, ədəbiyyatın özündə Süleyman Rüstəm ana və paştalyonda deyirdi ki, mənim oğlum harda var, ananın gözləri yol çəkirdi, başqa bir dərdi yoxdur, oğul dərdidir. Bugün hamı bir dəmir yumruq olaraq imun vətən torpağının ərazi bütövlüyünün dərdini çəkir. Özə mən üzümü tuturan bir şey demək istəyirəm ki, əzizlərim, dəmir yumruq açılan deyil. Amma siz o dəmir yumruğa zərbə vurduqca onu parıldadırsınız. Deyirlər, dəmiri döydükcə daha da parıldayar, zənginləşərsiniz. Bir növ elə bilin ki, bütün milləti daha dolğun şəkildə, daha tamlığı ilə ayağa qaldırırsınız. Bu məsələnin bir tərəfi. İkinci bir tərəfini də deyib deyanacağım, çünki məndən də önəmli burada şəxslər var. İkinci bir tərəfi də bütün dünya etiraf eləsə də, eləməsə də, Ermənistan bugünkü addımı ilə özünün iç dünyasını ortaya qoydu. Ki, biz millət olaraq sülhə deyil, biz millət olaraq xalqımızın da ictimai siyasi durumunu pisləmək naminə müharibə tərəfdarıyıq. Və bugün Ermənistanda etirazlar başlayır. Bəli, bəli.
Hal-hazırda Paşinyan əleyhdarları onun impeachment tələbi ilə yəqin ki, siz də mətbuatdan və görüntülərlə də izlədiniz. Bəli. Və eyni zamanda Ermənistan parlamentinin qarşısında duraraq, ora keçən hətta Paşinyanın liderliyini etdiyi partiyanın üzvləri olan deputatlara belə Paşinyan impeachment tələbini parlamentdə qaldırmağı onlardan tələb edirlər. Hətta bir qrup eyni zamanda xüsusi icazə alaraq parlamentə keçməyə cəhd edib, amma polis kordonu onlara imkan vermir və bütün bu hadisələr fonunda bir daha biz əslində qalsa geri dönüb tarixin təkərinə fikir versək, bir şeyi görəcəyik. Orada çox maraqlı bir faktı şahid oluruq ki, 44 günlük vətən savaşında Azərbaycan tərəfindən düşmənin başı nə qədər çox əzildisə, Paşinyan o qədər daha çox istifası tələb olundu. Evet. Və Paşinyan nə qədər çox istifası tələb olundusa, o qədər də Paşinyan əslində qalsa Ermənistan hakimiyyətinin içərisində, yəqin ki, mənimlə fikirlərimlə razı olarsınız və bəlkə olmazsınız, daha da gücləndi. Və bir şey doğru qeyd etmək lazımdır ki, mən ona keçən il, hətta keçən yox, ondan öncəki bir dəqiqə vaxt alın, bir dəqiqə vaxt alın, fikrini bitirməyin. Konkret bir cümləni həmən deyim mən, bitirək ondan. Paşinyan hakimiyyəti müharibəni uduzmuş, bəlkə də dünyada yeganə tək hakimiyyətdir ki, müharibəni uduzduqdan sonra keçirilən parlament seçkilərində yenidən xalqın səsini toplayaraq iqtidara gəldi. Bu da o deməkdir ki, az öncə mənim dediyim kimi, normal, sadə vətəndaş bilir ki, artıq başa düşür ki, Azərbaycanla, Türklə düşmən olmanın Ermənistana heç bir faydası yoxdur. Yox. Ermənistana və Erməniyə Türklə, Azərbaycanla düşmənçilik eləmək onu uçurumun dibinə, özü-özün uçurumun dibinə atmaq deməkdir. Bunu dərk edir, amma buna baxmayaraq, şovinist və faşist ideyaların peşindən gedərək nəticə itibarilə özü-özünə gələrək. Başqa ölkələrin alətinə çevrilir. Böyük güclərin aləti. Bəli, biz qısa bir ara verəcəyik, amma bundan sonra Müdafiə Nazirliyində briefing olacaqdır. Ona görə kanalı dəyişməyin, çox qısa bir ara verək. Ayrılaq. Rauf Arifoğlu studiyamızdadır. O cümlədən fəlsəfə elmləri doktoru, Bakı Dövlət Universitetinin professoru, ictimai xadim, milli qəhrəman Məzahir Rüstəmovun atası, dəyərlimiz İzzət Rüstəmov studiyamızdadır. O cümlədən politoloq, sabiq dövlət müşaviri Qabil Hüseynli bizim studiyamızdadır. Xoş gəlmişsiniz və davam edirik biz deməli müzakirələrimizə. Bu arada mən qeyd edeyim ki, Ermənistanda da artıq etiraz aksiyaları başlayıbdır. Bilirsiniz ki, sentyabr ayının 12-si gecə Ermənistan tərəf geniş miqyaslı bir təxribata əl atıbdır. Bizim 50 şəhidimiz var, əziz tamaşaçılar, amma qeyd edeyim ki, Ermənistan tərəf daha böyük, daha ağır, mən deyərdim ki, milləti üçün, dövləti üçün daha böyük itkilər veribdir. Elə biraz öncə Paşinyan özü etiraf eləyib ki, 105 deməli hərbiçisinin öldüyünü etiraf edibdir və biraz öncə mən məlumat toxumuşdum Azərbaycan tərəfinin ki, 100-100-ə yaxın hərbiçisinin, həlak olmuş hərbiçisini geri qaytarmağa təklifini edibdir. Bir daha Azərbaycan öz humanizmisini göstəribdir, belə deyək. Rauf bəy, Ermənistanda artıq etirazlar başlayıbdır. Bəli, aydın məsələdir ki, sizdən öncə bizim qonaqlarımız da bunu vurğuladılar. Burada həm xarici qüvvələrin rolu var ki, Ermənistanın bu cür geniş miqyaslı təxribata əl atması, 44 günlük müharibədən dərd çıxartmaması, bu cür cəsarətlənməsi həm deməli daxili radikal qüvvələrin, eyni zamanda xarici qüvvələrin Ermənistanı buna təhrik etməsi var. Amma o ölkədə hal-hazırda etiraz aksiyaları gedir. Fikirlərini yeni gələn qonaqlarımızın da fikirləri çox önəmlidir. Buyurun. Təşəkkür edirəm şəhidlərimiz üçün. Vətən sağ olsun, hər bir şəhidin yaxınlarına, ailəsinə başsağlığı veririk və bizim hər birimizin ürəyimizə və 50 milyon Azərbaycan türkünü və 250 milyon türk dünyasının ürəyinə bir yanığı kimi düşdü. Bizim şəhidlərimiz boşuna ölmədilər, boşuna həlak olmadılar, boşuna şəhid olmadılar. İlk dəfə idi vətən müharibəsindən sonra, ilk dəfə idi ki, ermənilər belə bir ciddi revanş hərəkətinə qalxırdılar. O revanş prosesini beşikdəcə boğdu Azərbaycan ordusu, darmadağın etdi Ermənistan ordusunun revanşa qalxan həmin hissəsini və bütün hərbi infrastruktur həmin bölgədə demək olar ki, dağıdıldı.
10 noyabr 20-ci ildə kapitulyasiya aktından sonra ilk prosesiydi. Ufaq təfək bir şeyler olmuşdu, ermənilər müəyyən çağırışlar var idi, qalxınmalar var idi, Şuşada bir dəfə bomba atmışdılar, amma belə sistemli bir proses olmamışdı. Hədəf nə idi? Bəzi təhlilçilərə və Ermənistan Telegram kanallarını oxuyanda aydın olur ki, Azərbaycandan kiçicik də olsa bir ərazi götürmək, bir neçə postu götürmək Kəlbəcər ərazisindən, Ermənistanda bununla yeni əhval ruhiyyə yaratmaq və sülh danışıqları prosesini, Azərbaycanın sülhə vadar etmə prosesini pozmaq. Açıq, aydın şəkildə təribat. Yəni, heç bir təsadüf deyil, işin belə gətirməsi deyil, planlı şəkildə suiqəst elementləri də içində olmaqla bizim ordumuza münasibətdə bir qəst aksiyasıdır, onun da cavabı verildi. Azərbaycan 2 ilə yaxındır ki, post-müharibə dövründən başlayaraq, daha doğrusu, sülh çağırışları, əməkdaşlıq prosesi həyata keçirməkdədir. Dünyanın önəmli dövlətlərinin investisiyasını azad olunan torpaqlara cəlb etməkdədir. Artıq İngiltərənin, İsrailin, Pakistanın, Türkiyənin, İtaliyanın, Avropa və Asiyanın önəmli güclərinin investisiyaları var Qarabağ ərazisində. Kiçik də olsa, böyük də olsa, orta da olsa və bu əməkdaşlıq prosesinin getdiyi, davam etdiyi və azad olunan torpaqların Şərqi Zəngəzurun bir daşınma, bir nəqliyyat xabına çevrildiyi bir ərəfədə Ermənistanın atdığı addımlara bax. Və onların hədəflərindən biri də Azərbaycanın yaratdığı yeni status quo-nu darmadağın etmək, dəyişdirməkdir. Münaqişənin bitmədiyini dünyaya göstərməkdir. Eyni zamanda Azərbaycanın başlatdığı böyük qayıdış prosesini pozmaqdır. Azərbaycanları qayıdışdan məhrum etməkdir, qorxutmaqdır, ürəklərinə xof salmaqdır ki, acaba heç də hər şey bitməmişdir. Bax, o şəhidlərimiz bu erməni diasporunun və Ermənistan hakimiyyətinin arxasında da mütləq və mütləq bir dünya gücü vardır. Onların bu xain planına qarşı hərəkətə keçdilər və bu şəhidlərimiz onun üçün verildi. Hal-hazırda iki dünya gücü orada baş verən prosesin suçunu bir-birinə atır. Amerikalı Blinken dövlət rəhbərləri, Amerikanın dövlət rəhbərlərindən biri və ən önəmlisi deyir ki, bu işarə edir açıq şəkildə ki, bu Rusiyanın əməlidir və Rusiyaya təklif edir ki, sən bunu dayandır. Absurd olması bir başqa şeydir. Amma Rusiyadan təklif edirsə, demək, sən edirsən deyir. Rusiya tərəfi isə açıq aydın şəkildə bunu Amerikanın üzərinə qoyur və çox qəribə bir proses var, hörmətli Xoşqədəm xanım. Bir-biri ilə hər zaman rəqabət şəraitində olmuş. İndi isə Ukraynada bir-biri ilə vuruşan tərəflər Qarabağ məsələsi gələndə bir-biri ilə əməkdaşlığı elə bir meyilli olurlar. Elə bir ikili standart həyata keçirirlər. Ukraynada vuruşan Rusiyaya qarşı proksi müharibə aparan Amerika, Rusiya deyir ki, sən təsir imkanlarından istifadə et, orada sülh yarat. Təsəvvür edirsinizmi? Siz orada vuruşursunuz. Rusiya əməkdaşları girən zaldan Amerikanlar çıxır. Bir-birini görməyə belə təhəmmül edə bilmirlər. Amma dövlət katibi Rusiya müraciət edir ki, siz orada sülh yarat. Təsəvvür edirsiniz. Bax, belə bir şəraitdə Azərbaycan dünya güclərinin də belə monitoringi qarşısında bir sülh yaratma prosesi, bir barış prosesi, bir quruculuq prosesi həyata keçirmək. Azərbaycanın sayəsində azad olunan torpaqlarda daha tanklar yox, traktorlar işləyir. Yol çəkirlər, kommunikasiya qururlar. Bax, belə bir şəraitdə xain bir hücumla rastlaşmışıq. İndi Azərbaycanın tək bir yolu var. Böyük bir dərs vermək lazımdır. Azərbaycana hücum gələn, Azərbaycana təhlükə gələn ərazilərdə təhlükəsizlik zonası yaradılmalıdır. Oradan erməni hərbi infrastrukturu götürülməlidir, çıxmalıdır, darmadağın olmalıdır. Və eyni zamanda da Zəngəzur hədəfi istiqamətinə, sülhə vadar etmək istiqamətinə Azərbaycan daha iddialı şəkildə
artıq bu dəfə hərbi instrumentdən də istifadə edərək getməlidir və bu sülhü yaratmalıdır və Zəngəzur dəhlizi məsələsində həll etməlidir. Əgər xoşuna həll etmirsə, Azərbaycan ordusu bunu həll etməlidir. Aydındır, Qabil müəllim. Məni təəccübləndirən bir şeydir ki, Amerikası da, Rusiyası da və digər ölkələr, eləcə də Fransada bu məsələnin birinci kim başladığı haqqında fikirlər yürütməyə başlayıblar. Amerika iddia edir ki, onda süni peyklərdən görüntülər var. Fransa tərəfi ümumiyyətlə hər hansı bir argument irəli sürmədən özünün prezidenti Parabeyn Macronun timsalında müxtəlif cəfəng fikirlər söylüyür və Azərbaycanı suçlamaqda da davam edir. Rusiya bir qədər ehtiyatlı davranır və bu ehtiyatlı davranmasının üzərində duracaq. Amma eyni zamanda kollektiv müdafiə müqaviləsi təşkilatına bir növ göstəriş verir ki, bu münaqişə bölgəsinə ya hərbi qüvvələr yeridilsin və yaxud da ki, ilkin olaraq oraya kollektiv müdafiə müqaviləsi təşkilatının baş katibi general-mayor Zas olmaqla bir monitoring komissiya göndərilsin və yerlərindəcə müşahidə aparıb faktlar toplasınlar. İndi onlar gəlməlidir. Adamı hiddətləndirən odur ki, birincisi, yayılan məlumatlar göstərir ki, bu haqda video görüntülər də var, başqa müstəqil qurumların əlində olan faktlar da var. Ermənilər əvvəla bu məsələyə ən azı 15 gündür ki, hazırlaşırlar. 15 gündür ki, bizim sərhədlərimizdə dinçlik, əmnəmanlıq yoxdur. Bizim digər bir qonağımız da artıq studiyadadır. Politoloq, əməkdar jurnalist Elçin Mirzəbəyli studiyamızdadır. Xoş gəlmişsiniz, Qabil müəllim. Davam edək. Mən qeyd elədim ki, ermənilər artıq bu sərhəd pozuntusuna, daha sonra böyüyərək iri döyüş əməliyyatlarına keçən məsələyə ən azı 15 gün idi ki, hazırlaşırdılar. Bunu o da təsdiq edir ki, indi bəzi materiallar var ki, Ermənistan xüsusi zərbə döyüş qüvvələri hazırlanmışdılar. Həmin zərbə döyüş qüvvələri gecə saat 2 radələrində Azərbaycanın döyüş postlarına hücum ediblər və bizim ən çox itkilərimiz də məhz o zaman baş veribdir. Bundan sonra Azərbaycan tərəfi ciddi tədbirlər qəbul etməklə erməni ordusunu tamamilə geriyə oturdu və o ərazilərdə hərbi əməliyyatları keçirməyə başlayıbdır. Mən bu ehtimal deyil, bu dəqiq faktdır. Mən bunu bir də onunla sübut edərəm ki, nədənsə gecə saat 2-də başlayan əməliyyat zamanı Nikol Paşinyan dərhal Nazirlər Kabinetinə gəlir, Nazirlər Kabinetinin üzvləri də ora gəlir. Elə o həmin saat, yəni saat 2 təxminən 5-10 dəqiqə keçmiş Putinə telefon açır, telefonun o biri başında Putin ayaq üstədir. Bunun ardınca Xarici İşlər Naziri Mirzayan Lavrova telefon açır, yenə də həmən dəqiqə telefon bağlantısı baş tutur və bunlar iri fikir mübadiləsi aparırlar. Ardınca Putin Rusiya Silahlı Qüvvələrinin baş qərargahı ordu generali Gerasimova göstəriş verir və göstərişin təyinatı da aydın idi. Kollektiv müdafiə təşkilatının üzvləri ilə məsləhətləşmək və hansısa tədbirlərin həyata keçirilməsinə rəvac vermək. Əlbəttə, bütün kollektiv müqavilə təşkilatının üzvləri ilə məsləhətləşirlər. Qazaxıstan dərhal, həmişəki mərdliklə, həmişəki kişiliklə deyir ki, biz bu əməliyyatlardan imtina edirik və həmin əməliyyatlarda iştirak etməyəcəyik. Qardaş Qırğızistan Respublikası da yəqin ki, buna yaxın bir mövqe nümayiş etdirəcək, hələ onlardan bir səs yoxdur. Deməli, ortada qalır bir Rusiya, Rusiyonsuz da Putin NATO-su adlandırılan kollektiv müdafiə müqaviləsi təşkilatında bir Rusiyanın ordusudur, bir də Belarusiyanın kiçik sayılı ordusudur. Kollektiv müdafiə təşkilatı da təcili toplanır, belə qərara gəlir ki, bəs general-mayor Zasın, baş katib Zasın rəhbərliyi altında xüsusi monitoring komissiyasını əraziyə göndərilsin.
İndi yəqin ki bu günlərdə onlar bura gələcəklər. Qabil müəllim, təkcə Rusiya yox, məsələn, Fransanın dərhal reaksiya verməsi və beynəlxalq təşkilatının sanki o Minskini yenidən diriltmək, yenidən, yəni bu beynəlxalq təşkilatların bir anın içində dərhal reaksiya verməsi bu göz önündə, amma Ermənistandakı hal-hazırdakı bu etirazlar ki var, bu hara qədər gedib çıxa bilər və nə ilə nəticələnə bilər? Mənim üçün sizin fikriniz çox maraqlıdır. Mən bircə şey də əlavə edeyim, ondan sonra sizin sualınıza cavab verim. Bu arada qeyd edeyim ki, Azərbaycanda TikTok-un fəaliyyəti müvəqqəti dayandırılıbdır, tamaşaçılar bilsin və bizim hələ də gərgin olaraq vəziyyət qalır. Bu haqda yəqin ki, briefingdə də məlumatı eşitdi bizim tamaşaçılarımız və itkilərimiz var. Bununla bağlı da ictimaiyyətə açıqlamalar veriləcəkdir. Qabil müəllim, buyurun. Mən bir faktı da xüsusilə qeyd etmək istəyirəm ki, nəyə görə Fransanın müraciəti ilə dərhal Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının təcili iclası toplanır. İndi saat 2-də, indi bizim vaxtımız artıq orada toplanıbdır. Və bu güya ki, sərhəddə Azərbaycanın Ermənistana təcavüzü ilə bağlı məsələləri müzakirə etmək üçün toplanıb. Onsuz da hər şey dəqiq müəyyənləşdiriləcək. Necə olur ki, Azərbaycana qarşı erməni təcavüzünün baş verdiyi dövrlər ərzində, ondan sonrasına həmin təcavüzün sürünə-sürünə Azərbaycan ərazilərinin içərilərinə doğru irəlilədiyi bir müddətdə BMT-nin Təhlükəsizlik Şurasını toplamaq xeyli çətin olur, xeyli mümkünsüz olur. Nəhayət güclə, tutalım ki, Böyük Britaniyanın təkidi ilə, Pakistanın təkidi ilə, nəhayət bu o zamanları deyirəm, bəli, mən 94-cü illəri deyirəm. Bəli. Bu baş tutur. Amma indi bir Fransanın müraciəti ilə 2-3 saat ərzində belə bir təcili icrasının çağırılmasına nail olurlar. Deməli, bu qabaqçadan hazırlanmışdı, bir planı idi. Mən bunun qabaqçadan hazırlandığına, hətta dünyanın müəyyən aparıcı dövlətlərinin bundan xəbərdar olmasına şübhə etmirəm. Bu, Azərbaycana qarşı yönəldilmiş bir sui-qəsdi. Bu, ermənilərin, necə deyərlər, köməyinə, dadına gəlməyin bir formasıdır. Bundan əvvəl də həm Rusiyanın hərəkətlərində bir şübhəlilik var idi, həm Amerika Birləşmiş Ştatlarının hərəkətlərində xüsusilə Minsk qrupunu diriltməyə cəhd etmələri, nə bilim, Qarabağın dağlıq hissəsindəki erməni azlığına hansısa bir statusu diriltmək üçün cəhdlər göstərməsi, bu onu göstərir ki, dünya bu məsələlərə münasibətdə ikili standartlardan kənara çıxa bilmir. Obyektiv təhlil, obyektiv məsələlərə yanaşma metodu demək olar ki, yoxdur. Bu arada Müdafiə Nazirliyinin yeni bir məlumatı gəldi, üzr istəyirəm, Qabil müəllim. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən mövqelərini artilleriya qurğularından 82 və 120 mm-lik mina atanlardan atəşə tutur və bölmələrimiz tərəfindən cavab tədbirləri görülür. Bax, elə bununla da qədər olaraq bir şey demək istəyirəm. 44 günlük müharibə dövründə biz ermənilərin hərbi texnikasının, mövhumatının, silahlarının 85%-dən çoxunu məhv etmişdik. Necə olur ki, birdən-birə gecə sərhəd döyüşlərində birdən-birə ermənilər qarşımıza müasir artilleriya silahları ilə çıxırlar, müasir mina atanlarla çıxırlar. Yəni, bu qısa müddətdə erməni ordusu özünü bərpa mı elədi və bu gizli təcizat mı deyim, illegal təcizat mı deyim, kimin vasitəsilə həyata keçirildi. Avropanın bəzi ölkələrini, bax bu, sülh yaratma prosesinə ciddi əngəl yaradan qüvvələr kimi dəyərləndirirəm. Çünki sülh prosesi demək olar ki, başlamışdı, irəliyirdi. İlin sonuna qədər o müqavilənin imzalanması hər iki ölkə üçün və bölgə üçün nə qədər əhəmiyyətli ki, bölgədə sülh və sabitliyin yaranması demək idi. Vasitəçilik səylərini də Avropa Birliyi öz üzərinə götürmüşdü. Brüssel prosesi demək olar ki, xeyli məsafə qət etmişdi. Bəs Paşinyan öz hakimiyyətini qoruyub saxlaması üçün bu təxribatlara getməsi necə? Mən əvvəl belə hesab edirdim ki, Paşinyan təxribatların içərisinə deyil. Ən azından sentyabrın 10-una qədər belə hesab edirdim. İzzət müəllim, mən daha çox istəyirəm ki, mülki şəxslərin, mən elə bir efiri başlayanda da biz daha çox diqqəti ona yönəldək ki, mülki şəxslərə
belə deyək, onlara qarşı da, dinç əhaliyə qarşı da, elə bizim Kəlbəcərdə yaralanan, biraz öncə biz də göstərdik, bütün mediada veribdir bunu. Yəni, düşmənin, Ermənistanın, təkcə bizim hərbiçilərimizi yox, əskərimizi yox, eyni zamanda dinç əhaliyə qarşı törətdiyi bu əməllər ki var, amma dünya necə ki Gəncə 44 günlük müharibədə sustu, Gəncədə, Tərtərdə, Bərdərdə və yenidə susu. Gəncədə. Mikrofon var. Var, mikrofonunuz var. Bulanlara ehtiyac yoxdur. Var mı? Gedin bəli, misiniz? bəli. Mən Qabil müəllimin dedikləri mənim ürəyimdəndir. Çox düzgün mülahizələrdir. Bu təxribat ki, iri miqyaslıdır, indi vaxt etibarlı ölkəndə də davamlıdır. Bu arada üzr istəyirəm, bir ay ərzində davamlı təxribatlar törədildi. İri güclər tərəfindən hazırlaşmış və Azərbaycanı gözü götürməyən ölkələrin, mən deyərdim, mənhus siyasətin nəticəsidir. Bəq elə mən fikir yürüdürdüm. Nə oldu? Əgər Ermənistanın ən müasir silahları, o silahlar ki, başqa ölkələrdən almışdı, indi onlar sakit durmur, hamısını məhv elədik, gəldik, düzdük, hətta bundan da bizə irad tutdular ki, yəni bizi çox utandırırsınız, yəni bizi lap yerə soxursunuz, belə deyək. Amma haradan birdən-birə? Bu müasir silahlar çıxdı. Bəli, müasir silah meydana gəldi. Mən bu fikirdəyəm ki, hansı ölkələr ki, bu dəqiqə o bəhrəsiz, bala verməyən Minsk qrupunu, onun status quo-sunu bərpa eləmək istəyirlər, həmin ölkələr də deməli Ermənistanın bu təxribatını əməlli başlı hazırlayıblar. Görmədiniz mi, elə Vladivostokda o Paşinyan çıxış eləyəndə, onun rus dilində çıxışı nə bilim nələr eləyirdi, axırda da hamı baxırdı təəccüblə, amma bu əldə, o kəndirdə qabağa gedən, mən demirəm ki, minaxtarandı, minaxtaran ola bilməz ondan, qabağı bunun vasitəsilə nəyi etmək istəyirlər, onu edirlər. Çünki Azərbaycan son dövrdə, beynəlxalq münasibətlərdə, diplomatiyada böyük uğurlar qazandı. Elə 4 dəfə o Charles Michel'in iştirakınla Brüssel görüşlərinin çağırılmağı. Bunlar Azərbaycanın gözü götürməyənləri yenə ikili standarta bölgədə sülhü, əminamanlığı istəməyənlərin. Bəlkə heç o bizə qarşı döyüşənlərin bəlkə xeyli hissəsi heç erməni deyil. Bilən təxribata Azərbaycanın güclü ordusu, güclü ali baş komandanı və güclü xalqı lazımı cavabı verir. Mülki şəxslərə mən istəyirəm, İzzət mənim, bu mülki şəxslərə qarşı törədilən təxribatlar, onların hədəfə alınması, daha çox ona münasibətinizi istəyərdim, bildirəsiniz. Nə cür dediniz? Mülki din. Sözsüzdür, bu ermənin xəstəliyidir. Həmişə görürdün, elə bu 44 günlük müharibədə də qoşunun qabağına mülki insanları çıxardırdı, zəhmətkeşləri çıxardırdı ki, Azərbaycan humanist xalqdır. Bunlara qarşı atəş açmayacaq. Amma indi yeri gələndə söhbət ondan gedir ki, bax, bu son dövrdə Azərbaycan ordusu, bunu istəyirəm, bilsinlər və bilirik əlbəttə. Hamımız bilirik ki, bizim güclü ordumuz, güclü əskərimiz, güclü xalqımız var. Güclü ordusun sırahındadır. O adicə sədlər yoxdur mu? Bizim o yeni döyüşçülərimiz var. Onlar mən deyirəm ki, komanda. Onlar inanın özü bir kəsərli silahdır. Şuşanı əlbəyaxa döyüşdə alan kəsərli bir silahdır. Xüsusi təyinatlılar. Bəli. O xüsusi təyinatlılar.
narahatam ki, tamaşaçılarda bəzi məsələlər haqqında yanlış təsəvvürlər yaranır. Elçin müəllim, mən çox xahiş edəcəm sizdən. Çox istəyərdim ki, siz Ermənistandakı etirazlara daha çox diqqət ayırasınız. Bir də dediyim. Yox, mən bir neçə detala edir və əvvəla fantastik ssenarilər əsasında prosesləri yozmaq lazım deyil və ortalıqda olan bizim istinad edəcəyim yeganə mənbələr Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin açıqladığı materiallar və məlumatlar olmalıdır. İstinad mənbəyimiz Doğru. də onlar olmalıdır. Doğru. Təhlil materialımız da onlar olmalıdır. Hı. Haradansa eşitdiyimiz məlumatları ya sosial şəbəkələrdən və yaxud hansısa qohumlardan, əqrabalardan analitik materialların təhlilin mövzusuna çevirmək olmaz bu kökündən yanlış yanaşma tərzidir. İkinci bir faktor, Azərbaycan həm 44 günlük vətən müharibəsində, həm də bütün proseslərdə, bütövlükdə beynəlxalq humanitar hüququn və onun tərkib hissəsi olan Cenevrə konvensiyalarının, ona əlavə olunmuş protokolların bütün müddalarını əməl edib. Geniş miqyaslı əməliyyatların aparılmasına baxmayaraq, nöqtə zərbələri ilə düşmənin legitim hərbi obyektlərini zərərsizləşdirib və mülki əhaliyə ziyan vurmayıb. Bu gündə bu yanaşma eyni istiqamətdə Azərbaycan tərəfindən davam etdirilir və biz hər hansı bir formada özümüzə münasibətdə, yəni bu kontekstdən düşünürəm ki, daha ədalətli və daha obyektiv də yanaşmalıdır. Digər bir fakta düşünürəm ki, mühüm məsələdir diqqət çəkmək. Bu da bütövlükdə baş verən hadisənin, Ermənistanın təxribatının səbəblərinin nədən ibarət olduğuna diqqət çəkmək. Yəni, nəzərə alsanız, zəfərdən sonra, 10 noyabr bəyanatından sonra Ermənistanın baş nazirinin və bütövlükdə siyasi hakimiyyətinin əsas məqsədi ondan ibarət idi ki, münaqişə həll olunmayıb, başa çatmayıb. Və bu mesajı mütəmadi olaraq beynəlxalq ictimaiyyətə verməyə çalışırdı. Münaqişənin həll olunmaması da o anlama gəlirdi ki, müzakirə beynəlxalq müstəviyə, o cümlədən Ermənistanın müttəfiqlərinin, belə deyək, himayəçilərin daha doğrusu təmsil olunduğu ATƏT-in Minsk qrupunun masasına çıxarılmalıdır və sonsuza qədər beynəlxalq vəziyyət, regiondakı situasiya dəyişənə qədər, yəni Ermənistan maraqlarına uyğun vəziyyət yaranana qədər bu proses davam etdirməlidir. Real mənzərə bundan ibarətdir. Və mahiyyət də ondan ibarətdir ki, indiki şəraitdə ATƏT-in Minsk qrupunun dirildilməsinə, dirçəldilməsinə səy göstərən, maraqlı olan iki dövlət var. Onlardan da biri də Amerika Birləşmiş Ştatları və Fransadır. Açıq şəkildə verilən mesajlar var bununla bağlı. Bəli. Bu məsələdə Rusiyanın da mövqeyi bəllidir. Yəni, məqsəd Rusiyaya müdafiə etməkdən deyil. Yəni, Rusiya Minsk qrupunun formatının bərpa olmasında tərəfdar deyil. Deyil, və açıq deyil, şəkildə deyil. Mövqeyini ifadə Bəli. Eləyib. Biz bu səylərin daha çox Amerika Birləşmiş Ştatları və Fransa, Fransa tərəfindən irəli sürüldüyünün şahidi olmuşuq. Digər bir faktor Ermənistanın silahlanması ilə bağlı və Ermənistanda olan silahlarla bağlı. Əvvəla biz Ermənistanın hal-hazırda müasir silahlara malik olması və olmaması barədə təfsilat, belə deyək, dəqiq informasiyalara malik deyilik. Və nəzərinizə çatdırım ki, bütövlükdə Avropada adi silahlar haqqında cinah sazişi var. Bu cinah sazişinə uyğun olaraq hələ Azərbaycan torpaqları işğal altında olanda ATƏT monitoring aparmalı və o cümlədən də Ermənistanda bu monitoringi həyata keçirməli idi. Azərbaycanın məhv etdiyi silahlar bizim legal olaraq Ermənistanın nəzarətində olan silahların məcmusuna münasibətdə 85%. Amma qeyri-legal olaraq uzun müddət ərzində Ermənistanın əldə etdiyi silahlar, vaxtıyla Azərbaycanın işğal altında olan ərazilərində gizlətdiyi və daha sonra Ermənistana daşıdığı silahlar. Çünki işğal altında olan ərazilərə təbii ki, monitoring qrupları gedə bilmirdi və oradakı silahların sayını da müəyyənləşdirmək mümkün deyildi. Bu aspektdən də Azərbaycan ordusunun indiki şəraitdə sizin də qeyd etdiyiniz kimi Ermənistanın bütün hərbi potensialını darmadağın etmək imkanı olduğu göz qabağındadır. Həyata keçirilən əməliyyatlarda da indiki şəraitdə Azərbaycan ən üstün mövqedədir
ölkəmiz bütün yüksəklikləri faktiki olaraq əldə edib, Ermənistanın bütün kommunikasiya yollarını nəzarət edir, təminat yollarını nəzarət edir və Ermənistan tərəfindən həyata keçirilən, istənilən addım Azərbaycan ordusu tərəfindən sərt bir formada alınacaq. Digər tərəfdən başqa bir aspekt isə deməli BMT Təhlükəsizlik Şurasının toplantısını çağırılması ilə bağlıdır. Bildiyiniz kimi BMT-nin 5 daimi üzvü var və digər üzvü var. Daimi üzvlərində 15 də digər üzvləri var və bu üzvlərin də daimi üzvlərin hər birinin veto hüququ var. Fransanın nə istəməsindən asılı olmayaraq və bu toplantıyı necə çağırmasından asılı olmayaraq bir mənalı şəkildə bu toplantıda hər hansı bir formada Azərbaycanın əleyhinə qərarların qəbul edilməsi mümkün olmayacaq. İndiki şəraitdə real situasiyanı başa düşən, dərk edən dünya gücləri də var. Bu aspektdən də bu cəhətlərin də mahiyyət etibarilə hər hansı bir nəticəyə gətirib çıxacağını düşünmürəm. Kollektiv təhlükəsizlik müqaviləsinə gəldikdə isə Kollektiv təhlükəsizlik müqaviləsi ilə bağlı məsələ ortalıqdadır, real bir situasiya var. Real situasiya ondan ibarətdir ki, KTMT özü bir vahid qurum olsa da, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvləri BMT nizamnaməsinə uyğun olaraq ayrı-ayrı dövlətlərlə müqavilələr imzalayırlar. O müqavilələr həmçinin Azərbaycanla var. Və Rusiyanın da məlum olduğu kimi Azərbaycanla müttəfiqlik müqaviləsi var. Həmin müqavilədə də ölkələrin bir-birinin suveren hüquqlarının, eyni zamanda ərazi bütövlüklərinin qorunması ilə bağlı öhdəlikləri yer alır. Eyni yanaşma tərzi Qırğızstan və Qazaxstanla da Azərbaycanın imzaladığı müxtəlif müqavilələrdə var. Yəni, kollektiv təhlükəsizlik müqaviləsi bu prosesdə hər hansı bir formada iştirak etməyəcək və diqqəti yanlış istiqamətə yönətmək lazımdır. Elçi mənim, bir sual da verim. Elə biraz öncə baxıram, deməli, Paşinyanın parlamentdəki çıxışı zamanı dediyi fikirlərə ki, Ermənistan üç tərəfli komissiya çərçivəsində Azərbaycana yeni təkliflər paketi təqdim edibdir. Yəni, bütün bu təxribatların, bu geniş miqyaslı təxribatların keçirilməsinə həmən təkliflərin qəbul etdirmək, təzyiq etdirmək, yəni bu müqavilənin imzalanmaması üçün, belə deyək, addımlar atması və bunu bundan sonra Paşinyan hakimiyyətində, Ermənistanda baş verənlərə hansı belə deyək, təsirləri olacaq, həm Rauf bəy, həm sizin. Ənənəvi olaraq davranışlardır, yeni davranışlar, hər biriniz xatırlayırsınız. Paşinyandan öncəki hakimiyyət dövründə də təkrarlanıb, Robert Köçəryanın, Ses Tarkisyanın vaxtında da hər dəfə proses hansısa bir mərhələyə qədəm qoyandı. Ermənistan sərhəd bölgəsində təxribat törətməklə prosesi sıfır nöqtəsinə qaytarmağa çalışırdı və ondan sonra gündəmə yeni sənədləri gətirilməsinə çalışırdı, cəhd göstərirdi. Eyni proses yadınızdasa müxtəlif prinsiplər, Minsk prosesi, Paris prosesi, Quest prosesi və s. və yaxud çoxlu sayda proseslərin Madrid prinsipləri, yenilənmiş Madrid prinsipləri və hər dəfə yenilərin ortasına çıxmağa zəmin yaradırdı. İndiki şəraitdə atılan addımların təməlində də məhz bu amillər dayanır. Digər tərəfdən də Ermənistan tərəfi bu təxribatı törətdiyini çox yaxşı bildiyi üçün özünü beynəlxalq müstəvidə sülhpərvər dövlət kimi güya Azərbaycana təkliflərlə çıxış etdiyini irəli sürərək ictimai rəyi, beynəlxalq ictimai rəyin müəyyən qədər yanlış istiqamətə yönəlməsinə gətirir. Bir də hansı təklifdən söhbət gedir ki, artıq o təkliflər zamanında müharibə, biz qələbə çaldığımız gün, belə deyək, o müharibənin dayanması, orada bizim istəklərimiz, Azərbaycanın şərtləri, bütün bunlar hamısı ortalıqdadır. Bugün İstənilən təklifi də, şərti də qoya biləcək, qarşıya qoya biləcək qalib ölkə var və öz torpaqları uğrunda savaş verən, torpaqlarını qanla xilas edən, azad edən ölkə var. Həm Rusiya vasitəsilə görüşlərdə, əsasən də Brüssel formatında Avropa İttifaqının prezidentinin Şarl Mişelin hakimliyi moderatorluğu ilə keçirilən görüşlərdə böyük bir məsafə qət etmiş Ermənistanla, Paşinyanla bir xeyli anlaşmalar var, ortaq komissiyalar qurulub, bir-iki dəfə də iclas toplantı keçirilib, müəyyən iş görülüb. Bu son 31 avqust Brüssel görüşü çox kəskin və gərgin keçdi. Bu barədə məlumatlar çıxdı, amma müəyyən nəticələr də var idi axı.
O nəticələrdən sonra biz belə qənaətə gəldik, Qabil müəllim ki, biz artıq bu ilin sonlarında sülh müqaviləsi imzalaya biləcəyik. Biz erməniləri artıq avqust ayındakı qisas əməliyyatı ilə o hərbi instrumentə əl ataraq sülhə vadar etmə prosesini sürətləndirmişik və bu biz buna nail olacağıq. Görünür, Paşinyan da ermənidir və bu millətlə danışıq aparmaq və hansısa bir anlaşmaya arxain olmaq yaxud verdiyi sözlərə əməl etmək arxain olmaq çox çətin məsələdir. Bir daha özünü göstərdiyi üçün mənim dəyərləndirmələri çox dəqiqdir, yəni onların istədikləri. Sanki Amerika və Fransa üçün Minsk qrupunun görüyə girməsinə argument yaratma naminə. Bəli, sanki ona bəli, doğru amma gir. Eyni zamanda bu da bu hərəkətin adı nə olursa olsun, 10 noyabrdan sonra Ermənistanın həyata keçirdiyi ilk revanş prosesidir. Azərbaycan ordusu onun başını oradaca əzdi, ərazidəcə əzdi. Yəni, o 50 şəhidimiz bizim o prosesi, o əhval ruhu, yəni, siz təsəvvür edin, o revanş prosesi, ermənilərin qalxınması, ordumuza təxribat hazırlanması, əgər bir neçə postun müəyyən bir ərazinin ələ keçirilməsi ilə nəticələnsəydi, İndi Ermənistanda hansı atmosfer var idi? Bizdə hansı atmosfer var idi? Bax, onun qarşısını aldı bizim 50 şəhidimiz və Azərbaycan ordusu. Proses gedir, müharibə demək olar ki, artıq Qarabağ ərazisində yox, sərhədlərdə silahlı toqquşmalar, çatışmalar gedir və ağır silahlardan istifadə olunur, dronlardan istifadə olunur, itkilər var. Ermənistanda özlərinin etiraf etdiyinə 100, görə 105 nəfər ölü var. Götürəndə 218 ərbə əsirlərlə də bərabər 218. 200-ü keçir yəni, bəli, 200-ü keçir. Bey, bunlar hələ keçir. Sadəcə neytral ərazidə olmayanlardır. Yəni, faktik olaraq bizim nəzarətimiz bəli, bəli, olan bəli, bəli, ərazilərdə bəli. Və Ermənistanı əldə edə biləcək. Ərazi demişkən, Elçin bəy, o ərazilərdə nə delimitasiya olunub, nə demarkasiya, hələ bilmək olmaz ki, o kim kimə məxsus olduğu bəllidir. Yəni, orada sərhəd anlayışı yoxdur. Hətta ola bilər Ermənistan indi. Hərbi hissəsi ki, yenidən formatlaşdırıb, qüvvə yerilir. Oralar belə bizim ərazilərimiz. Mən hələ klassikadan danışmıram, qədim Azərbaycan torpaqları anlayışından danışmıram. Bu münaqişədən öncəki vəziyyətdən danışıram, yeni vəziyyətdən, bəli, yeni tarixdən bəli, danışıram. Bəli, və bu baxımdan da bir yekun olaraq onu deyim, Ermənistan bir sıra hədəflər qarşısına qoymuşdu. O barədə mən bayaq dedim, mənim fikrimcə həm də beynəlxalq, aləmdə Azərbaycanı təkləmək istəyirdi. Azərbaycanı aqressor göstərmək istəyirdi. Və Elçin bəy də söylədi, mənim əminliklə deyirəm, bu alınmadı və alınmayacaq. Yalnız bir müstəvidə, BMT müstəvisində hansısa bir hərəkətlilik olabildi, nə demək, NATO müstəvisində, nə Avropa Birliyi, nə Avropanın nəhəng media quruluşları, mən hamısına qulaq asmışam, tərcüməyi verib, göstərmişəm, baxmışam da, Qabil müəllim, hamısında hər iki tərəfin mövqələri gedir. Daha balanslı, balanslı əvvəlki vaxt deyil ki, bir tərəfli şəkildə götürüb aparasın. Mən bir şey demək istəyirəm, şəhidlər xiyabanına bağlanırıq. Biraz öncə Rauf bəy çox gözəl vurğuladı və Azərbaycan ordusu, Azərbaycan əskəri elə yerindəcə o dəmir yumruqla düşmənin layiqli cavabı verildi. Bugün 200-dən yuxarı itkisi var, hərbiçisini itirib Ermənistan. Bəli, biz 50 nəfər şəhid vermişik. Təbii ki, itkilərimiz var, yaralılarımız var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaralı, bəli, müdafiə... Bəli, indi biraz öncə də briefingdə də səsləndirdik. İtkilərimiz var, ictimaiyyətə əlavə məlumatlar veriləcəkdir. Amma bütün bunlara, belə deyək, bu itkilərimizə rəğmən Azərbaycan öz torpaqları uğrunda, öz ata-baba torpaqları uğrunda savaşır. Azərbaycan bu günləri başqa bir ölkənin onun sərhəddinə təcavüzünün qarşısını alır Azərbaycan ordusu və ona görə də dünya buna diqqət etməlidir. Biraz öncə Rauf bəyin vurğuladığı kimi, biz hələ klassikadan, biz hələ əvvəllərdən danışmırıq, ata-baba torpaqlarımızdan, nələri, hansı torpaqlara sahib idik və indi o torpaqlar hardadır, yox, elə
son dönemlerden danışırıq. Şehitler xiyabanına bağlanaq. Bizim şehitlerimiz bugün torpağa tapşırır. Qəhrəman şehitlerimiz, igid oğullarımız, Azərbaycanın qəhrəman oğulları, vətən üçün, torpaq üçün canını fəda edən bizim balalarımız. Allah onlara rəhmət eləsin. Allah onların ailələrinə səbir versin və bir şeyi hər kəs bilsin ki, bu xalq öz torpağı uğrunda, necə ki 44 günlük müharibədə, necə ki birinci Qarabağ savaşında yüzlərlə şəhid verdik. Bugün həmən qəhrəman şəhidlərimizdən birinin atası İzzət müəllim bizim studiyamızda oturubdu. Yüzlərlə şəhid verdik. Bu torpaq uğrunda ki, da əgər belə deyək, ehtiyac olarsa, hər kəs canını fəda edəcəkdir. 44 günlük müharibədə olduğu kimi birinci Qarabağ müharibəsinə və indi düşmənin təxribatına cavab olaraq. Bağlanılıq mı şəhidlər xiyabanına? Buyur İlkin, buyur söz səndədir. Bəli, xoş gələm xanım. Hazırda biz ikinci fəxri xiyabandayıq. Dayandığımız bu məkan ən müqəddəs məkan, bütün azərbaycanlıların and yeridir. Hər bir azərbaycanlının and yeridir. Çünki burada vətən uğrunda öz canını fəda edən oğullar, qardaşlarımız uyuyur. Məhz bildiyiniz kimi dünən axşam saatlarından etibarən burada insan izdihamı, böyük bir izdiham yaşanır. Şəhidimiz Kapitan Fərid Mehbalıyevin dəfn mərasimindən sonra bura minlərlə, yüzlərlə insan gəlir və hər kəs öz şəhidi ilə vidalaşır. Azərbaycan xalqı öz şəhidini yola salır. O kimsəsiz olsa da heç kim onu kimsəsiz qoymadı. Bütün Azərbaycan onun həm anası, həm bacısı, həm qardaşı oldu. Elə hazırda da məndən arxada görürsünüz, böyük bir insan izdihamı yaşanır burada. Yüzlərlə, minlərlə insanlar gəlir. Axşama doğru getsə də insan selinin ardı arası kəsilmir. Hər kəs öz şəhidləri ilə vidalaşmağa gəlir. Hazırda burada böyük bir izdiham yaşanır. Bəli, İlkin, mən bilirəm və qeyd edeyim ki, bugün hər bir şəhidimizi Azərbaycan xalqı, millətimiz, bax, bu cür yola salırlar. Bu bizim birliyimizdir, bu xalqın birliyidir, bu vətən uğrunda canını verən bizim qəhrəman oğullarımıza sevgidir. Onlar qəhrəmancasına şəhid olubdular, onlar Ali Başkomandanının arxasında dayanıbdılar, ətrafında onun belə deyək, rəhbərliyi altında bugün düşmənə layiqli cavab verən Azərbaycan ordusu var. Allah millətimizi qorusun, Allah Azərbaycan ordusunu, əskərimizi qorusun ki, bax bu cür qəhrəmancasına vətən uğrunda şəhid oldular. Nə deyim, Allah bütün şəhidlərimizə rəhmət eləsin və bu dəqiqələrdə də yenə də şəhidlər xiyabanına bizim şəhidlərimizi ehtiramla yad edib, onları böyük bir coşquyla, sevgiylə yola salan insanlarımız, xalqımız, millətimiz var. Bu millət dəmir yumruğun ətrafında, bax belə, birdilər, düşmən gələrsə, bir daha qalxarsa, 44 günlük müharibədə olduğu kimi yerindəcə anında oturtmağa qadir bir milləti. Qısa bir fasiləmiz var, fasilədən sonra davam edəcək. Davam edirik əziz tamaşaçılar və qeyd edeyim ki, biraz öncə deməli biz dinc əhaliyə atılan güllələrdən danışırıq. Elə Qabil müəllim, biz deməli o qısa fasilədə də mən Qabil müəllimlə danışdım. Qabil müəllim çox gözəl məsələyə toxundu ki, yəni o konvensiyalarımıza, beynəlxalq hüquqa ki, yəni bu günləri əslində elə 44 günlük müharibədə də Gəncə, Bərdə hər dəfə bunu təkrarlayırıq. Burada onlar tamamilə pozmuşdular. Ancaq bu günlər bəlkə də həmən vaxtı onlara o sanksiyalar tətbiq edilsəydi, bu günləri məsələn Kəlbəcərdə bizim insanımız, dinc əhalimizə güllə atılmazdı, yaralanmazdı.
Yani Ermeni beynəlxalq konvensiya tanımır. Cenevra konvensiyaları var. Ona əlavə qoşmalar var, protokollar var. Müharibənin aparılması qaydasına görə konvensiya var. Hərbi əsirlərlə münasibət, hərbi əsirlərlə rəftar barədə konvensiyaya əlavə protokollar var. Yəni, söhbət müharibənin elə aparılmasından gedir ki, burada mülki əhaliyə zərər toxunulmasın. Bəli, müharibə ona qədər yer edilmiş siyasətin davamıdır. Belə deyirlər də, indi onu başqa cür də söyləmək mümkündür. Amma bir erməni üçün heç bir yazılmış bir qayda qanun yoxdur. İndi, məsələn, Kəlbəcərdə ata-oğul erməni gülləsinə tuş gəlibdir. Bunlar kimdir? Əməksevər. Sülh sevər, hətta mən deyərdim ki, dinc insanlardır. Qoyunlarını aparıb doğma ata-baba yurdunda orada bəsləyirlər. Orada arıçılar da var. Ondan sonra Kəlbəcər onu da deyim ki, yeganə rayondur ki, onun məskunlaşma səviyyəsi digər işğaldan azad olunmuş rayonlara nisbətən daha yüksəkdir. Və bu nöqtəyi nəzərdən onları alqışlamaq lazımdır. Bu insanlar ora özə cəbhə xəttindən belə deyək, şərti də olsa belə deyək, o sərhəd xəttindən onlar xeyli uzaqda imişlər. Sadəcə olaraq müasir artilleriya silahları ən az 30 kilometrə qədər hədəfi vurmağa qadirdir. Bu yazıqlar da artilleriya atəşi ilə onun qəlpələrindən yaralanıblar. Bax, bu onu göstərir ki, bu ermənilər, əvvəla birinci onu deyim ki, məcburam bir qədər başqa fikrə yönələm. Ermənilər qabaqçadan hazırlaşıblarmış ki, oraya artilleriya quruqları gətiriblər də. Ermənilər birinci artilleriya silahlarından istifadə ediblər. Özü də bəli. Uzaq mənzilli bəli, bəli. Artilleriya silahlarından. Hələ başqa bir məlumat da var ki, raketlər də işə salınıbdır. İndi bu raketləri kim işə salıb, kim bundan istifadə edib öz yerində. Sonra Cermuqdan Zəngilan istiqamətinə atəşlər olubdur. Böyük, geniş miqyaslı bir təxribat. Zəngilandan ta Kəlbəcərə qədər. Bu bəli. Bəli, bəli. Özü də onlar yoxluyurlarmış. Haradakı bizim hərbi hissələrimiz yoxdur, ora atəşə tuturlarmış. Cavab gəlmirlərmişsə, dərhal diversiya qruplarını göndərərək oranı minalayırlarmış. Bəli. Deməli, əvvəlcədən hazırlanmış, əməlli başlı hazırlıq görülmüş bir provokasiyanın təxribatı həyata keçirirlərmiş. Hə, biz Ağalı kəndinə xeyli insan köçürdük. O insanlar Ağalı kəndində xoş, məsud bir həyat tərzinə qovuşublar. İndi Zəngilanın həmin kənd istiqamətinə atəş açmaları nə deməkdir? O qayıdışın qarşısını almaq. Qayıdışın qarşısını almaqdır. Rahab bəy bunu çox gözəl, çox belə obrazlı bir şəkildə də qeyd elədi. Adamlarımızı vahimiyə salmaq, adamlarımızı qayıdış prosesini, böyük qayıdış prosesi qarşıda bizi gözləyir. Onu bir növ dondurmağa çalışmaq. Əlbəttə, bu baş tutan şey deyil. 2 milyon nəfər dılqır bir erməni, mən üzr istəyirəm ifadəmə görə, Qarabağın dağlıq hissəsində də cəmi cümlətəni 14-15 min nəfər. Kim nə deyir, desin, mən orada 15 min nəfərdən artıq ermənin olduğu qənaətində deyiləm. Arayı Qarutunyanın özü söylüyübdür ki, bunu biz 18 min nəfər, əvvəl deyirdi 25 min nəfər, indi deyir 18 min nəfər. O həmişə 4-5 min rəqəmi yüksəldir. Ona görə də, bəli, müharibənin indi biz bu əlbəttə ki, sərhəd toqquşması kimi başladı. Sonradan, belə deyək, miqyasını müəyyən qədər genişləndirərək, çünki özə hamısı ermənilərin təşəbbüsü ilə, artilleriyanı onlar birinci tətbiq elədilər. Müasir minamiyotlardan onlar istifadə elədilər. Ondan sonra indi o raket məsələsi üzərinə qayıtmaq istəmirəm. Yəni, demək istəyirəm ki, müasir döyüş vasitələrinin hamısından istifadə elədilər. Azərbaycan ordusu bundan sonra məcbur olub, tutalım ki, dronları qaldırdı, bundan sonra məcbur olub artilleriya qurğularını həmin istiqamətə cəmləşdirdi və s. və s. Həmcə bu gündə mövqelər belə də üstünlük bizdədir. Azərbaycan ordusu layiqli cavabını verir və bu ermənilərin belə də iflas güclənmək belə şey müdaxilə eləyib. Ermənistanın açıq hərb meydanında bizlə üz-üzə gəlmə imkanları yoxdur. Doğrudur. Potensial yoxdur. Ordu tam bərpa olunmuyor. Ona görə də ancaq bu cür lokal, hansısa bir istiqamətdən
təxribat xarakterli, bax bu cür tələ xarakterli, xaincə bir hücumlar təşkil edib belə vəziyyəti gərginləşdirə bilər. Bu dediyimiz kimi də bayaq ümumi ortaq rəydə bundan ibarət oldu ki, sanki ATƏT-in, sanki yox elə deyəsən birbaşa elədi, Minsk qrupunu ayağa qaldırmaq, gündəmə gətirmək və güya münaqişənin davam etməsi görüntüsünü yaratmaq istəyən dövlətlərin əli ilə həyata keçirilir, güclərin əli təhriki ilə həyata keçirilir. Düşüncəm. Haldır ki, orada dinc əhali yaşayır. Bütün bunlar məskunlaşan dinc əhaliyə qarşı yönəlib. Aydın deyir, Ermənistanın hədəfində hər zaman mülki vətəndaşlar olub, dinc əhali olub və indiki şəraitdə Azərbaycan dinc əhalimizi həyata keçirdiyi tədbirlərin təməlində də Azərbaycan mülki vətəndaşlarının hərbiçilərinin, hərbi infrastrukturun, mülki infrastrukturun bilavasitə qorunması, sərhədlərimizin təhlükəsizliyinin təmin edilməsi dayanır. Bizim atdığımız addımlar hüquqi baxımdan tamamilə legitimdir və müdafiə xarakterlidir. Ermənistan tərəfindən həyata keçirilən addımlar isə, addımlar isə təcavüzkar addımlardır. Ermənistan tərəfi, Qabil müəllim də qeyd etdi, Vəy də bildirdi bununla bağlı. Artıq uzun müddətdir ki, bu təcavüzə hazırlaşırdı. Bu, Ermənistan hakimiyyətinin verdiyi bəyanatlarda da özünü əks elətdirirdi. Eyni zamanda konkret olaraq hansı ərazilərdən ki, Laçın, Kəlbəcər və Zəngilan istiqamətində atəş açılıb, həmin istiqamətlərdə hərbi texnikanın, ağır texnikanın toplanılması ilə bağlı uzun müddətdir ki, artıq Azərbaycan tərəfi müşahidə aparırdı və təbii ki, Ermənistanın ata biləcəyi bütün addımlara qarşı müvafiq hazırlıqlar həyata keçirilir. İndiki şəraitdə daha öncə də qeyd etdiyimiz kimi bütün proses ondan ibarətdir ki, nəyin bahasına olursa olsun, Azərbaycanın əldə etdiyi nəticələr, reallıqlar müəyyən qədər də dəyişsin, proses yenidən çıxarılsın beynəlxalq gündəliyə və Ermənistan da ənənəvi qaydada həmin o manipulyativ davranışlarını davam elətdirsin. Xatırlayırsınız da, olmasın, baş tutmasın. Ən müxtəlif bəhanələrlə qabağımızda, qarşımızda o qədər ləyaqətsiz bir düşmən dayanır ki, biz bunun timsalında ən müxtəlif formada danışıqlardan yayınma cəhətlərinin şahidi olmuşuq. Əgər xatırlayırsınızsa, Qabil müəllim, vaxtı ilə deməli Robert Köçəryan prezident olanda ayaq yolu bəhanəsi ilə danışıqlar prosesindən qaçmışdı. Yəni bu qədər rəzil bir qarşımızda düşmən dövlət adlandıra biləcəyimiz belə də hər halda beynəlxalq hüququn subyektidir bir düşmən var və biz təəssüflər olsun ki belə bir rəzil düşmənlə qonşu olmaq məcburiyyətində qalmışıq. Buyurun, yaxşı bir misalı yadıma saldı. Bu, Robert Köçəryandan, Serj Sarkisyandan o qədər çəkmişdi ki, indi bu gələndə hayla küylə gəldi. Robert Paşinyan deyiləm. Liberal dəyərlərin müdafiəçisi kimi gəldi. Nəlim, Soros fondunun nümayəndəsi kimi gəldi və s. Bizdə də bir müddət belə bir illüziya formalaşdı ki, bu onlara nisbətən müsbət dünya görüşə malikdir, danışıqlara meyillidir. Hətta gələndə ilk vaxtlar elan etdi ki, Qarabağla bizim nə işimiz var? 44 günlük müharibədən sonranı nəzərdə tutub deyirəm. Qarabağ Azərbaycan Konstitusiyasının müddəaları ruhunda həll edilməlidir. Özü bir neçə dəfə bunu təkrar edib. İndi təkrar Qarabağ tematikasına qayıtması, təkrar Qarabağa status tələb etməsi, özü də utanıb çəkinmədən etməsi, bunun liberalizmi harada qaldı, bunun demokratikliyi harada qaldı. Demək ki, erməni erməniymiş, ilanın ağına da lənət, qarasına da lənət. Yəni, müharibə bitib, torpaqlarımız 44 günlük müharibədə şəhidlərimizin qanı ilə o torpaqları alınıb, yenidən hansı təkliflər. Maraqlıdır, biz indi Türkiyəyə bağlanırıq. Türkiyənin ölkəmizdəki keçmiş hərbi ataşəsi General Yücəl Karauz telefon xəttində olmalıdır. Fikirləri var. Bağlantımız. Yücəl Bey, xoş gördük sizi.
bağlantı alınmadı. Tekrar bir daha bizim əməkdaşlarımız əlaqə saxlayacaqlar. Mən İzzət müəllimi hər dəfə görərkən birinci Qarabağ müharibəsinə, orada bizim şəhid olan bizim qəhrəman oğullarımızı xatırlayıram. Çünki birinci Qarabağ müharibəsində mənim 15 yaşım var idi. Könüllülərimizin, qəhrəman oğullarımız Qarabağda, mən Ağdərədə doğulmuşam. O dağlarda Qabil müəllim, onların, tələbələrin, Bakı kəndindən çox getmişəm. Sərəkdar kəndində gedib dincəlmişəm sizin kəndin üstündəki. Narınçılardan o tərəfə. Sərəkdar kəndində bizim ailə dostumuz var idi. Və yay istirahətlərinin çoxunu da... Necə gözəl idi? Çox gözəl idi. Dəhşətli... Murov dağının zirvəsinə qədər qalxmaq balaca uşaq idim, amma yerli uşaqlarla birlikdə Murov dağının zirvəsinə qədər dırmaşa bilirdik. Yəni, bax, o gözəl kəndləri müdafiə edən, gözəl Qarabağı qoruyan, canını fəda edən, özə indiki kimi güclü, belə deyək, ordumuz, güclü, bu indi müasir silahlar, heç nə yox idi. Amma Azərbaycanın qəhrəman oğulları necə döyüşürdü? O qəhrəman oğullardan biri də İzzət müəllimin övladı idi. Allah rəhmət eləsin. O, məlumat var. Bəli, mən mühüm məlumat verin, çünki Rauf bəy. Paşinyanın açıqlaması deyək, bir dənə baxım, zəhmət olmasın. Yücəl bəy. Deməli, Türkiyənin ölkəmizdəki keçmiş hərbi ataşəsi General Yücəl Karaus telefon xəttindədir. Məlumatı verib, sonra mən salamlayayım. Paşinyandan bir stat deyib, indi çıxışından. Nikol Paşinyan, biz bir kağıza imza atmaq istəyirik ki, bunun nəticəsində çoxları bizi söyəcək, satqın adlandıracaq, hətta xalq bizi hakimiyyətdən uzaqlaşdırmaq qərarına gəlsə belə, bunun nəticəsində biz daha çox sevinəcəyik və minnətdar olacağıq. Bunun nəticəsində Ermənistan 29.800 kvadrat kilometr ərazi ilə davamlı sülh və təhlükəsizlik əldə edəcək. Əgər təmin olunarsa, mən bu qararı imzalayacağım. Məni başıma nə gələcəyə maraqlandırmır, Ermənistan Respublikasının başına nə gələcək, o maraqlandırır. Tam geri çəkilmədir, tam... Biraz belə, öncə açıqlamanı. Bən az öncə açıqlama verib. Açıqlamanı öz hansı? Öz deməli, çıxışında eləyibdir. Parlamentdəki təhlükəsizlik. Dəfələrlə belə bəyanatlar eləyib. Biz də bir sadə löflü ilə doğrudur. Bir neçə dəfə olub bu. İnanmışıq ki, Allah sənə şükür, artıq bəli, son anda isə qaçır. Amma, bəli. Amma kimi... mahiyyət etibarilə nəticə olmayacaq, çünki yenidən qaçacaqsa, yenidən başına dəmir yumurta. İndiki ərəfədə, elədir, bu cür bəyanat verməsi, bilirsiniz, bir liderin bu bəlkə də etirazlardır, bəlkə də etirazlar, bu dəqiqə ki, Ermənistanda baş verən etirazlar var onunla bağlı. Bir dəqiqə, Yücəl bəyi gözlətməyək. Bəli, Yücəl bəyi gözlətməyək, Türkiyənin ölkəmizdəki keçmiş hərbi ataşəsi General Yücəl Karaus hal-hazırda telefon, General Mayor Yücəl Karaus telefon xəttimizdədir. Yücəl bəy, xoş gördük sizi, çox sağ olun ki, yayınımıza qatılmışsınız, aman Allahım. Bəli. Azərbaycanı da yaxşı tanıyır. Çox gözəl şəhərləri var, Azərbaycanı izləyir. Azərbaycan sevdalısı bir qardaşımızdır. İnşallah... Nəfizlərimizdə oldu. Yəni, bu... Paşinyanın... Mən razıyam, deməli ki, bu Paşinyan da bu manevr eləyir, deyir, danışır, sonra geri dönür. Zigzaqlı... Çox qələbə bir jurnalist həmkarımız gəlib. Yücəl bəy, xoş gördük. Yücəl bəy artıq telefon xəttindədir. Rauf bəy, üzr istəyirəm. Yücəl bəy, bizim yayınımıza qatıldığınız üçün sizə təşəkkür edirəm. Bölgədəki vəziyyətdən xəbərdarsınız. Sağ hazırda gərginlik davam edir. Biz dünən itkilərimiz yenə var. 50 şəhidimiz var. Ümumiyyətlə, bölgədəki indiki vəziyyəti necə dəyərləndirirsiniz və bundan sonra, qeyd edim ki, Ermənistandakı etirazları da bilirsiniz, nələr gözlənilir. Fikirləriniz maraqlıdır bizim üçün. Öncelikle Can Azərbaycan, Azərbaycan devletinin başı sağ olsun, tüm milletimizin başı sağ olsun. Şehitlerimize rahmet diliyorum Allah'tan. Gazilerimize acil şifalar diliyorum. Anlaşıldığı üzere yüzyıllardır sergilediği Ermenistan tahribat töretici, terör töretici, kandan beslenici politikalarından vazgeçmiyor. Daha bir hafta öncesine kadar Brüksel'de bir ay içerisinde
barış anlaşması imzalamaya hazır olmak için heyetler oluşturmayı söyleyen Ermenistan siyasi rehberliği bugün taarruzi, uluslararası hukuka aykırı Azerbaycan'ın toprak bütünlüğüne yönelik bu saldırıyı gerçekleştiriyor. Bu saldırı öncelikle şunu ifade etmem lazım. 1-1,5 aydır hazırlaşılan bir saldırı olduğu anlaşılıyor. Çünkü sınır hatlarındaki askeri birliklerdeki hareket çatışma başladıktan sonra Paşinyan'ın Putin'i, Macron'u, Avrupa Birliği'ni, Amerika Dışişleri Bakanı'nı araması, ilk dakikadan itibaren Azerbaycan'ın Ermenistan topraklarına girdiği mülki arazileri ve mülki şahısları ateşe aldığı gibi dezenformasyon, yalan, yok işte tıp aracını vurdular gibi dezenformasyon. Yani bu saldırı hem askeri olarak bir hazırlıklı bir saldırı, hem diplomatik olarak bir hazırlıklı saldırı, hem de dezenformasyon açısından hazırlıklı bir saldırı. Öncelikle onu söylememiz lazım. Tabii ki bayrakları bayrak yapan üstündeki kandır. Toprak eğer uğrunda ölen varsa vatandır şuarıyla şehitlerimiz var ama şehitlerimizin kanı yerde kalmamıştır. Kısas alınmıştır. Ermenistan ordusu, Azerbaycan ordusu tarafından birçok postları, silahları, sursatları, mühimmatları ağır bir itkiye tabi tutulmuştur. Dolayısıyla bu Ermenistan kurmuş olduğu bu tuzakta, bu kan gölünde kendisi boğulmaya da mahkumdur. Bu bağlamda Türkiye'deki 83 milyon Anadolu Türk'ü, Türk devlet yetkilileri ondan sonra Can Azerbaycan'ın yanındadır. Sayın Cumhurbaşkanımız da dün biliyorsunuz telefonla başsağlığı dileklerini iletti. Şunu söylemek istiyorum. Türkiye'nin ve Azerbaycan'ın bir sabrının sonu var. Azerbaycan bir muzaffer ordu gibi, bir muzaffer devlet gibi barış elini uzatıp buradaki barış, istikrar ve huzura, kalkınmaya katkı sağlasın diye her türlü gayreti gösterirken Azerbaycan'ın uzatmış olduğu, Cenab-ı Prezident'in uzatmış olduğu barış elini mermiyle ve hücumla ve hileyle, detiseyle zaman kazanmak için uygulayan Ermenistan bu işin baş sorumlusudur. Bu baş sorumlu Ermenistan'ın yanı sıra Ermenistan'a minaları veren, 2021 yapımı, 2020 yapımı minaları veren, silah veren, sursat veren, onlara eğitim desteği sağlayan ve en son operasyonda istihbarat desteği sağlayan, hazırlıklarına fayda sağlayanların da eli kandadır. Bu Ermenistan'ın daydaylarının ve onu o Ermenistan devletini kukla gibi oynatan daydayların da eli kandadır. Bunu da ifade etmek isterim. Dolayısıyla şimdi ne yapılması gerekiyor? Bir, zaten Azerbaycan devleti 22 aydır 3 taraflı beyanattan itibaren Azerbaycan ordusuna ve topraklarına karşı töretilen tehdite karşı, bu faaliyete karşı misliyle cevap veriyor. Askeri olarak bunda bir problem yok. Aynı zamanda Azerbaycan hukuk içerisinde ve sadece askeri hedefleri, sadece kendisine taarruzi maksatla tehdit oluşturan hedefleri ortadan kaldırıyor. Bu da iki önemli bir başarı. Üçüncüsü, açık şeffaf diplomasisiyle olanları bitenleri dünya ictimaiyetine, oradaki diplomatik temsilcilere, askeri ateşelere anlatarak Ermenistan'ın kurmuş olduğu Azerbaycan'ın yalnızlaştırma tuzağını da ne yapıyor? Boşa çıkartıyor. Bu da çok önemli bir konu. Şimdi gelelim Şuşa beyannamesine. Vaktimiz varsa bir de ondan bahsetmek istiyorum. Biliyorsunuz Teknofest'e geldiği zaman Sayın Cumhurbaşkanı Recep Tayyip Erdoğan söylemişti. Bizim için Ankara neyse Kelbecer'de odur, Fuzuli'de odur, Cebrail'de odur, Laçin'de odur. Dolayısıyla Azerbaycan'a karşı töretilen, Azerbaycan'ın birlik beraberliğine ve toprak bütünlüğüne yapılan bu Ermenistan'ın saldırısı aynı zamanda Türkiye'ye yapılmış saldırıdır. Ermenistan'ı bir kez ve son kez uyarıyoruz. Aklını başına toplasın. Bir tarafta Azerbaycan'a, bir tarafta Türkiye'ye komşu olan Ermenistan'ın başkalarının maşası olarak uyguladığı bu politikalardan vazgeçmezse devleti ve varlığı, devletinin varlığı tartışılır hale gelecek ve gün geçtikçe daha da batacak. Yücel Bey, biraz önce Rauf Bey de o fikri seslendirdi. Bilmiyorum siz eşittiniz ya yok. Yani Paşinyan'ın ülke parlamentindeki çıkışında çok belə deyək maraqlı fikirler, yani daha doğrusu təəccübləndirici. Həm bu bayda bu qədər büyük geniş miqyaslı təxribat. Ki biz
Söz müqaviləsinə biz bir kağıza imza atmaq istəyirik ki, bunun nəticəsində çoxları bizi söyəcək, satqın adlandıracaq. Xalq bizi hakimiyyətdən uzaqlaşdırmaq qərarına gəlsə belə, əgər bunun nəticəsində Ermənistan 29.800 kvadrat kilometr ərazisində davamlı sülh və təhlükəsizlik əldə edəcəksə, biz razı və minnətdar olacağıq. Əgər bu təmin olunarsa, mən bu qərarı imzalayacağım. Mənim başıma nə gələcəyi maraqlandırmır. Ermənistan Respublikasının taleyi maraqlandırır deyə parlamentdə belə bir çıxış da eləyibdir, fikir də bildiribdir. İndi Azərbaycan təbii ki, belə deyək, bu təxribatların qarşısını alır, gərginlik davam etsə də düşmən layiqli cavabını alır. Siz çox gözəl biraz öncə vurğuladınız, beynəlxalq aləmdə də, xarici siyasətdə də çox uğurlu şəkildə Azərbaycan addım atır. Eyni zamanda düşməndən fərqli olaraq, Ermənistandan fərqli olaraq dinc əhali, mülkü şəxslər hədəf deyil, hərbi obyektlər də Azərbaycanın hədəfi. Bütün, bax, bu indi baş verənlər, Paşinyandan da söylədiyi fikirləri bildirdi. Nələr gözlənilir? Qısa və net həm qonaqlarımızdan, həm də sizdən o fikri almaq istəyirəm. Hoşgeldin hanım. Şimdi biz bu Ermenistan'ın palavralarından, bu Paşinyan'ın sabahleyin farklı konuşup akşamleyin farklı konuşmalarından bir gün Amerika Birleşik Devletleri ile, bir gün başka bir devlette, bir gün Fransa ile iş tutmasından, çeşitli zamanlarda bunlarla işbirliği yapmasından bıktık, usandık. Bu Ermeni milletinin, Paşinyan'ın ve Ermeni devletinin aklı harabe hale gelmiş. Biz bu Ermenileri şimdi tanımıyoruz ki. Biz 200 yıl önce Osmanlı İmperiyası arazisinde de Osmanlı İmparatorluğuna isyan etmesinden ve Osmanlı askerini arkadan vurmasından tanıyoruz. Kuba'dan tanıyoruz, Salyan'dan tanıyoruz, Mart kırgınlarından tanıyoruz. Şimdi bu bugün böyle konuşuyor ama yarın farklı konuşuyor. Biliyorsunuz bir hafta önce de Brüksel'de çok farklı konuşmuştu. Fakat demin ifade ettim. Bir tarafı Azerbaycan, bir tarafı Türkiye'ye komşu olan devletin aklını başına toplamaktan, Azerbaycan'ın toprak bütünlüğüne saldırıları durdurmaktan, eğer şerefleri, onurları, haysiyetleri, bir devlet haysiyetleri varsa, üç taraflı beyanattaki imzalamış oldukları hususları yerine getirmekten başka şansları yoktur. Şimdi daha düne kadar Avrupa Birliği veya Amerika'yı arkasına almayan Paşinyan, ondan sonra şimdi de Amerika Birleşik Devletleri ve Avrupa Birliği vasıtasıyla üç taraflı sazişi sulandırmaya çalışıyor. O sazişte imzası olan sadece Paşinyan'ın kendisi değil, Ermenistan devletidir. Dolayısıyla şunu söylemek istiyorum. Umarım iyi niyetle bunları söylüyordur. Umarım bu sözdeki söylemiş olduğu ağzından çıkan şeyleri ondan sonra yerine getirir. Ama 22 ay geçmesine rağmen, bakın 22 ay geçti, 2 ay sonra 2 yıl tamam olacak, hala 3 taraflı beyanattaki sözlerini yerine getirmemekte ve zaman kazanmaya çalışmaktadır. Güçlü bir Azerbaycan devleti, morali, motivasyonu, birlik beraberliği güçlü bir Azerbaycan halkı ve muzaffer Azerbaycan ordusu, bunu eğer kendileri öz başına yaparlarsa ne âlâ ne güzel. Yoksa gücüyle, kudretiyle, uluslararası arenadaki saygınlığıyla halledecektir diye değerlendiriyor. Çok teşekkür ederim Yücel Bey. Koşulduğunuz için, değerli fikirleriniz için size minnettarım. Bu benim, bizim için borçtur. Türkiye'de iki gündür Azerbaycan halkıyla o Sengerdeki postaki askerlerimizle birge beraberdir. Allah Azerbaycan ordusunun yar ve yardımcısı olsun. Amin. Allah Azerbaycan'ı ve Türkiye'ni korusun. Allah ordumuzu korusun, amin, milletimizi amin korusun. Bizim dəqiqələrimiz kaldı. Kısaca bir... Kısaca ben bir məqama toxunmaq istəyirəm. Hörmətli Rücel Bey'in fikirlerinden tam şərikəm, əziz qardaşımızla ve Azerbaycan-Türkiye'nin ittifakı... mövcud problemleri, Güney Qafqazdakı problemlerin gelecek nesillere kalmasına imkan vermeyecek. Buna zerre kadar da şüphe etmirəm. Ve bir xüsusi olarak bir məqamı da vurgulamak istedim. Nikol Paşinyanın çıxışı ilə bağlı. Qeyd edeyim ki, Brüssel görüşünde, 4. Brüssel görüşünde sülh müqaviləsinin imzalanması ilə bağlı ilin axırının sonunun göstərilməsi təsadüfi bir göstərici deyil.
bu nə Avropa İttifaqının mövqeyini, nə də Ermənistanın mövqeyini ifadə etmir. Bu, Ermənistana verilən son vaxtdır. Mən sizinlə sağollaşıram, əziz tamaşaçılar. Allah ordumuzu qorusun, Allah əskərimizi qorusun. Dualarımız onlarladır və bizim güclü ordumuz, güclü Azərbaycanımız, güclü Ali Baş Komandanımız və xalqın birliyi var. 44 günlük müharibədəki güc, birlik, dəmir yumruq, hər şey öz yerindədir. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Həm 1-ci Qarabağ müharibəsi, 44 günlük müharibəmizdə və 12-sindən bu yana bizim şəhid olan bütün balalarımıza Allahdan rəhmət diləyirəm, ailələrinə səbir diləyirəm, xalqımıza səbir diləyirəm. Çox gözəl biraz öncə Yücəl bəy söylədi ki, bayraqları bayraq yapan üstündəki qandır. Torpaq əgər uğrunda ölən varsa, vətəndir. Yaşasın Azərbaycan!